Deməli, əziz dostlar, bu gün biz müxtəlif mühitlərdə elektrik cərəyanından danışacağıq. İnşallah dilimiz döndüyü qədər bunu işləyib qurtarmağa çalışacağıq. Müxtəlif mühitlərdə elektrik cərəyanı artıq 20-ci bölmədir fizikada. Düşünürəm ki, heç də pis getmirik. Deməli, gəlin əsas başlığımızı bura qeyd edək. Deməli, nə oldu? Müxtəlif mühitlərdə elektrik cərəyanı. Əziz dostlar, 5 ədəd mühitə baxacağıq. Metallar, yarım keçiricilər, məhlullar, qazlar və vakuum mühitinə baxacağıq. İlk mühitimiz metallardır. Ona görə gəlin başlığımızı belə yazaq. Metallarda elektrik cərəyanı. Və bundan başlayaq. Deməli, ilk başlayacağımız yer metallarda elektrik cərəyanıdır. Çox asan bir bölmədir. Nəzəri hissələr biraz çoxdur. Metallarda və mən ona görə bunun əl yazmasını və PDF-ini göndərəcəm sizə. Və dərs qeydiyyatında atacağam. Elə bu gecə hamısını eləyəcəm. Metallarda deməli elektrik cərəyanı. Ümumiyyətlə biz birinci, ikinci hissənin mövzusunda elektrik yükü falan mövzusunda biz danışmışdıq ki, metallar, maddələr elektrik keçirmə qabiliyyətinə görə bölünürlər. Neçə qrupa? Üç qrupa. Nə idi? Naqillər, dielektriklər, və yarım keçiricilər. Ümumiyyətlə, naqillər elektrik cərəyanını yaxşı keçirən maddələr demişdik. Məsələn, metallar bura aiddir, elektrolit məhlullar və ərintilər bura aiddir, plazma bura aiddir. Dielektriklər nə idi? Elektrik cərəyanını yaxşı keçirməyən maddələr idi. Məsələn, qazlar, bəzi mayələr, şüşə, kauçuk, maye deyəndə, desən, distil olunmuş su, məsələn, yağ. Keçirmir elektrik cərəyanını. Və dielektriklərin kitab olaraq tərifi necə verilir? Sərbəst yük daşıyıcılarının konsentrasiyası çox az olan, əsasən bağlı yük daşıyıcı yüklərdən ibarət olan maddələrdir. Təkrar edirəm. Sərbəst yük daşıyıcılarının konsentrasiyası çox az olan, əsasən bağlı yük daşıyıcı yüklərdən ibarət olan maddələrdir. Üçüncü nə idi? Yarım keçirici. Yarım keçiricilər nədir ki, öyrənəcək birazdan bunu. Sərbəst yük daşıyıcılarının sayı xarici təsirlərdən asılı olan maddələrdir. Yəni, xarici təsir nə ola bilər ki burada? Temperatur, işıqlanma və yaxud tərkibinə başqa bir maddə daxil etmə, yəni aşkar daxil etmə deyəcəyik buna. Yarım keçiricilər əsasən germaniyum, silisium, qalay, sulfitlər, tellüritlərdir. Bax, bunlar yarım keçiricilərə aiddirlər. Əziz dostlar, elə isə gəlin biz metallarda elektrik cərəyanına danışaq. Birinci olaraq, metallarda elektrik cərəyanına danışanda biz nəyi bilməliyik? Hər bir mühitdən danışdığımız zaman onun hansı zərrəciklərin hesabına elektrik cərəyanı daşıdığını öyrənməliyik. Əziz yoldaşlar, metallarda elektrik cərəyanını sərbəst elektronlar daşıyır. Baxın, bunu bura yazıram. Yazıram ki, elektrik cərəyanını baxın, birinci bunu bilməliyik. Sərbəst elektronlar daşıyır. Baxın, bu əsas məsələdir. Çünki metallarda adi halda hər atom orta hesabla bir dənə elektron itirir və müsbət yüklü iona çevrilir, əziz dostlar. Ona görə ionlar kristal qəfəsinin düyün nöqtələrində tarazlıq vəziyyətlərində rəqs hərəkət eləyirlər və ionlar cərəyan yaranma prosesində iştirak etmirlər. Ona görə metal naqillərdə elektrik cərəyanını sərbəst elektronlar daşıyırlar, əziz dostlar. Cərəyan nədir ki, ümumiyyətlə? Yüklü zərrəciklərin istiqamətlənmiş, yəni nizamlı hərəkəti deyilmi? Deməli, metal naqillərdə elektrik cərəyanı sərbəst elektronların nizamlı hərəkətindən ibarətdir, əziz dostlar.
Yani burada nagilde biz bilirik ki elektrik sahəsi çok büyük sürətlə, yani ışığın vakuumda yayılma sürətinə yaxın olan bir sürətlə hərəkət eləyir. Yani 3 vurulsun 38 kilometre bölünsün saniyə ilə hərəkət eləyir əziz dostlar. İndi bəs yaxşı, metalların müqaviməti temperaturdan necə asılıdır? Baxın, metal naqilin müqavimətinin temperaturdan asılılıq üstün gəlin yazaq. Yazaq ki, bura müqavimətin, baxın, müqavimətin temperaturdan, baxın, qısa yazıram, asılılıq üstünü. Baxın, burada düstur belədir. R bərabərdir. R sıfır vurulsun. Bir üstə gəlinsin. Alfa T. Baxın, bunu belə bura yazdım. Yaxud Rho, yəni xüsusi müqaviməti de bu bilirsiniz. Bərabərdir. Rho sıfır vurulsun. Bir üstə gəlinsin. Alfa T. Diqqətlə fikir verin. Nə demək istəyirəm? Bundan əvvəl sabit cərəyan qanunlarında demişdim ki, xüsusi müqavimət temperaturdan asılıdır. Aslında gördünüz, rho beraber rho sıfır vurulsun. 1 plus alfa T düsturu ne deyir? Xüsusi müqavimət temperaturdan asılı oldu. Əziz dostlar, burada R metal naqilin istənilən bir T dərəcə temperaturdakı müqavimətidir. Burada əsas R sıfırdır. R sıfır qarışdırılır. R sıfır isə sıfır dərəcədəki temperaturdakı müqavimətdir. Baxın, bunu yazıram bura. R sıfır metal naqilin sıfır derece Celsius'daki müqavimətidir. Müqavimətidir. R nədir? R. Salamu Hızlıdır. aleyküm. Salam, salam canım. Hoş geldin dostum. R nədir? Metal naqilin istənilən bir T temperaturundakıdır. Baxın, yazıram bura. Metal naqilin istənilən T dərəcə Selsidəki temperaturudur. İstəmək müqavimətidir. Temperatur nədir? Müqavimətidir. Yəni R0-dan başlayır, bir qiymət alana qədər gedir. Bəs yaxşı, alfa nədir? Baxın, gəlin alfanı mən bura qırmızı ilə qeyd edim. Alfa çox vacibdir. Alfa, baxın, xüsusi bir adı var alfanın. Müqavimətin temperatur əmsalıdır. Baxın, çox maraqlı bir adı var. Müqavimətin əmsalıdır. Temperatur, baxın, qısa yazıram. Temperatur əmsalıdır. Və baxın, bunu qeyd edəcəm bura, yalnız materialdan asılıdır. Baxın, yalnız materialdan asılıdır. Çox soruşulur bu. Yalnız materialdan asılıdır. Yalnız materyal asılıdır. Və fikir verin. Metallarda alfanın qabağında nə var? Plus var. Deməli, gəlin mən bunu bura qeyd edeyim. Metallarda alfa nə oldu? Sıfırdan böyük oldu. Vəssalam. Onda gəlin bu düsturdan biz alfanı tapaq. Baxın, burada çox özümüzü çətinə salmayaq. Alfa bərabərdir. Yuxarıki düsturdan R çıxılsın, R0 bölünsün, R0 vurulsun, T'dir. Rho için bu düsturu tapası olsaq, alfa olacak, rho, çıxılsın rho0, bölünsün ne? Rho0, vurulsun, T. Vəssalam. Və alfanın vahidi nədir? Kelvinin üstünde mənfi 1.
Yahut bir bölünsün ki elim. Vəssalam. Bax, bu da alfanın vahididir. Baxın, burada dursun. Əziz dostlar, bu alfanın elə tükrə demiş olay budur ki, ədədi qiymətcə naqili bir kelvin qızdıranda onun müqavimətinin nisbi dəyişməsinə bərabərdir. Vəssalam. İndi gəlin mən bu düsturların, baxın, alfanın da düsturları bu oldu. Gəlin mən bunun qrafikini göstərim sizin üçün. Deməli, müqavimət eğer metallarda temperaturda necə asılı oldu? Düz asılı oldu. Baxın, belə bir R0 qiymətdən başlayacaq. Və baxın, yuxarı doğru artacaq, əziz dostlar. Məsələn, bunu da gəlin qeyd edeyim sizin üçün. Müəyyən bir temperatur anında bunun da müqaviməti R0-dan artıb olacaq R. Eyni qrafiki mən Rho üçün də çəkə bilərəm. Rho'nun temperatur T'den asıllığı da müəyyən bir Rho sıfırdan başlayacaq. Baxın, tutaq ki, müəyyən bir temperaturun bir qiyməti var da, artacaq sıfır dərəcədən artır. Baxın, onda olacaq, artıb olacaq nə? Bir dənə Rho. Vəssalam. Bitti, getdi. İndi bir də görürsən ki, bax, bunu qırmızı ilə bura göstərirəm. Bir də görürsünüz ki, bax, qrafiki göstərir, bax, beləcə nə? Bax, belə. Deyir ki, qardaş, R-in T-dən asılı qrafikini verirəm. Aha. Deyir, bax, bunu da belə vermişəm. Bura təbii ki, R0-dır. Aha, bəli. Bax, eyni bayaqçı qrafiki çəkir, bax. Deyir ki, artıb temperatur olub T. Onda müqavimət də artıb olub R. Aha. Deyir, tutaq ki, burada bir ədəd fi bucağı əmələ gətirmişəm. Aha, lap gözəl. Deyir, onda bu alfanı ifadə elə görüm. Baş üstə. Əziz dostum, onda tez bir dənə baba buradan belə bir xətt indir. Bir dənə bu xətti belə çək. Düz bucağı, alış bucağı yaratdım. Bu məsafə nədir? E çıx R0. Bu məsafə qarşıdakı mavi, bax, bura bərabər deyil. Demək, bu dərəcə çıxır sıfırdır. E, bu düz bucaqlı üç bucağın məxrəci T-dir də. Deməli, bu düz bucaqlı üç bucaqda tangens fi qarşı katet bölünsün, bitişi katet. Yəni, qarşı katet R çıxılsın R0. Bitişi katet nədir? T-dir. Oldu, əla. Alfanın düsturlarına fikir ver. Hamısında R çıxır R0 böl T. Rho çıxır Rho 0 böl T var. Var. Onda alfanın tangensine olan düsturu ne oldu? R çıx, R0 bölünsün T yerine yazıram tangens fi bölünsün R0 yahut alfa bərabərdir. Tangens fi bölünsün nə? Baxın, fərqli göstərdim. Rho 0. Əziz dostlar, deyin görüm. Bura qədər danışdıqlarımızda, baxın, ekranı kiçildirəm. Bir sualı olan var mı, dostlar? Aydın müəllim. Aydın. Aydın. Aşağı düşüldü mü? Aynen. Ben. Tamam. Tamam gençler. Məncə o qədər də çətin deyil. Düzdür? Ben. Tamam. İndi metalların volt amper xarakteristikasını bilirsiniz. Yəni burada uzatmağa ehtiyac yoxdur. Volt amper xarakteristikası nədir ki? Belə deyəndə böyük bir şey kimi görsənir. Volt amper xarakteristikası orta məktəb səviyyəsində qısaca I-nin U-dan asılılığıdır. Gəlin bunu bura qeyd edelim. Volt amper xarakteristikası deyirlər buna. Yəni bu. Yəni I U-dan necə asılıdır ki? Biz bunu hamımız bilirik də. I bərabər U bölünsün R. Düz asılıdır da. Sabit cərəyan qanunlarında bunu yazmışdıq biz. Vəssalam. Bir də əziz dostlar. Müqavimət temperaturdan necə asılı oldu? Düz asılı olmadı. Gəlin hər ehtimala bax, onu mən sözdən bura yazıram. Çünki bunun önəmi var. Bax, bura qeyd edirəm. Metallarda, bax, bunu bura ərinmirəm yazıram. Metallarda
müqavimət, yəni er temperaturdan, yəni T-dən düz asılıdır. Deyin görüm bu yazdığım aydın oldu mu? Ben Ben Üstüne göre de R beraber R sıfır vurulsun. 1 plus alfa T. Aydın oldu mu? Bak bu cümle önem taşıyacak birazdan. Bu cümle önem taşıyacak. Aha. İndi soruşsaq ki, müqavimət temperaturdan düz asılıdır. Bəs yaxşı, cərəyan şiddəti temperaturdan necə asılıdır? Tərs asılı deyil. Çünki temperaturu artırırsan, temperaturu bax artırırsan. Erlen hem de taş hastalığı olduğuna göre de iyi Erlen. Bəli. Anladım. Bəli, temperatur artanda müqavimət neyinir? Artır. İ bərabərdir U bölünsün R düsturuna göre. Cərəyan şiddəti neyinir onda? Azalır. Onda qraf kimi bunu göstermeye çalışsam. Elə indi ağlıma geldi. Gəlin onu da qrafikini göstereyim. Cərəyan şiddəti temperaturdan müəyyən bir qiymətdən bax belə aşağı doğru belə bir tərs asılılıq göstərəcək. Müəyyən bir qiymətdən asılılıq göstərməlidir də. Birdən bir azalmaz axı. Təbii ki, aydın məsələdir ki, gərginlik konstant. Bu yuxarıki voltamper qrafikində də müqavimət konstantdır, əziz dostlar. Və salam. Burada sual var mı? Aydın deməli. Tamam. Aydın deməli. Davam edək. Aha, digər mühitimiz nə olsun? Deməli, gəlin indi vakum mühitindən danışaq, əziz dostlar. Vakum mühitindən danışaq. Hansı ki, o da maraqlı və asan mühitlərdən biridir. Gəlin onu da yazaq. Bu birinci metallarda elektrik cərəyanı. Yani. Baxın, gəlin mən bunu qabana yazım ki. Bir. İndi gəlin vakum mühitindən danışaq. Vakumda elektrik cərəyanı. Yani. Vakumda bu da olsun ikinci mühitimiz. İki. Aha, əziz dostlar. Vakumda elektrik cərəyanı dedik. Vakum nədir ki? Normalde adi halda vakumda elektrik cərəyanı keçirmir. Çünki orada elektrik cərəyanını keçirmək üçün lazım olan sərbəst yüklü zərrəciklər yoxdur. Ümumiyyətlə, sabit cərəyan qanunlarını unutmayın. Elektrik cərəyanının yaranabilməsi üçün bir yüklü zərrəcik lazımdır. Bir de orada bir elektrik sahəsi yaranmalıdır da. Aha. Burada heç bir yüklü zərrəcik yoxdursa, biz burada elektrik cərəyanını neynəməliyik? Süni yolla yarada bilərik. Və həmin mühitdə elektrik sahəsində biz yaratmalıyıq. Əziz dostlar, vakumda elektrik cərəyanını yaratmaq üçün bir hadisə var. Ondan istifadə edirlər. Adım bura yazıram. Termo deyəcəm indi nədir? Elektron bir adın gözəlliyinə baxın. Termo elektron emissiyası hadisəsi. Emissiyası hadisəsi əsasında hadisəsi əsasında elektrik cərəyanı yaradırlar. Yaradılır. Aha, nedir bu hadise? Aziz dostlar, yüksek temperatura kadar kızdırılmış metalların
özlərindən elektron buraxması hadisəsi termoelektron emissiyası adlanır. Təkrar alayram. Yüksək temperatura qədər qızdırılmış metalların özlərindən elektron buraxması hadisəsi termoelektron hadisəsi adlanır. Gəlin bunu anlayaq. Əziz dostlar, metalı yüksək temperatura qədər qızdıranda o metalın daxilində olan sərbəst elektronların kinetik enerjisi YK bərabərdir 2D3 KT düsturuna və ya ümumiyyətlə heç o düsturu qırağa qoysaq. Temperatur artanda həmin o sərbəst elektronların hərəkət sürətləri artdığına görə kinetik enerjiləri artır yoxsa yox? Bəli, artır. Kinetik enerjisi artan elektron müəyyən temperaturun bir qiymətindən sonra nə etməlidir ki? Metalı tərk eləməlidir də. Bax, bu nə adlandı? Termoelektron emissiyası adlandı. Əziz dostlar, unutmaq lazım deyil. Metalı elə elektron tərk edə bilər ki, onun kinetik enerjisi çıxış işindən böyük və ya bərabər olsun. Çıxış işi nədir? Metalı tərk eləməyə, yəni metaldan çıxmağa sərf etdiyi və ya metaldan çıxmağa qarşı gördüyü işdir, əziz dostlar. Yəni, Y elektronun kinetik enerjisi böyük bərabər olmalıdır A çıxışdan. Əks halda bu elektron metaldan çıxa bilməz. İndi biz kinetik enerjinin düsturunu bilirik. M V kvadrat bölü 2 A çıxışın gəlin düsturunu yazın bura. Normalda A bərabər QU-dur. Burada elektrondan söhbət gedir deyə olur YU. Dedik ki, metalı o elektron tərk eləyir ki, onun kinetik enerjisi A çıxışa ya böyük olsun, ya bərabər olsun. Onda A çıxış üçün yaza bilərəm ki, A çıxış bərabərdir. Ya MV kvadrat bölü 2, ya da nə? Y vurulsun U, əziz dostlar. Unutmayın, A çıxış, yəni çıxış işi sadəcə metalın növündən asılıdır. Metalın növündən asılıdır. Deməli, çıxış işinin vahidi də açı yazıram bunu ayağına. 1 YV deyirlər buna. 1 elektron voltdur, əziz dostlar. 1 elektron voltdur. İndi termoelektron emissiyası hadisəsinə əsaslanaraq cihazlar düzəldilib. Bu cihazlardan biri elektron şüa borusudur. Yazıram bunu bura. Elektron şüa borusu. Digər cihazı nədir? Vakum diodu. Hər iki cihazın da iş prinsipi nəyə əsaslanır? Termo elektron emissiyasına əsaslanır. Bax, yazıram, termo elektron emissiyası hadisəsi əsasında işləyirlər. Yəni, kimsə soruşsa ki, qardaş, elektron şüa borusu ilə vakum diodunun iş prinsipinə əsaslanır? Cavab budur. Termo elektron emissiyası. Termo elektron emissiyası nədir? Yüksək temperatura qədər qızdırılmış katodun özündən elektron buraxma hadisəsi nə adlandı? Termo elektron emissiyası adlandı, əziz yoldaşlar. Deyin görüm, bura qədər sual varmı? Aydın mənim. Tamam. Onda elektron şüa borusunun düsturundan danışmırıq. Amma nə olduğunu deyim. Göndərəcəyim PDF-də bu var.
Elektron şüa borusu nazik elektron selini sürətləndirərək elektrik siqnallarını işıq siqnallarına çevirən bir vakum cihazıdır. Təkrarlayıram. Nazik elektron selini sürətləndirir və elektrik siqnalını işıq siqnalına çevirən bir qurğudur. İş prinsipi de dediğimiz kimi termo elektron emisiyası alınır. Elektron şüa borusu uzun iller, bunu görmüşsünüz. Televizorda, kompüterde, radiolokatorda istifadə olunur. Bu tüplü televizor deyirlər, böyle arkası yekə uzun sov olur deyib. Bak orada elektron şüa borusuydu. Həmin o istifadə olunan əsas hissəsi. Bunun üstündən falan danışmırıq. Əsasən danışırıq vakum diyodundan. Mən bir dənə Vakum. sualım var. Buyur. Ümumiyyətlə, əsaslanmaq nə deməkdir? Məsələn, Yani spidometr o demek. durma Ha, o tərzi. demektir ki, həmin o hadisəni əsas götürərək bu cihaz onun əsasında düzəldilibdir. Aydın oldu? Yani Aydınlandı. həmin o nəzəriyyəyə, o hadisəyə, o fiziki prosesə əsaslanıbdır bunu kim kəşf eləyibsə. Aydın oldu? Aynen aynen sağ ol. Aha, buyur. Vakum diyodu veya diğer adıyla iki elektrotlu elektron lampası. İki elektrotlu elektron lampası. Diğer adı budur. Hı. Nedir? İndi sxemin verəcəm birinci cihazdır bu sxemin bilməliyik. Əziz dostlar, gəlin birinci bunun sxemini çəkək. Vakum diyodunun şərt işarəsi veya sxemi belə verilir. Baxın, bura bunun anodudur. Bu belə bir ox çəkirlər yarımçıq. Katot. Və nəhayət bu nədir? Közərmə teli. Közərmə teli. Nədir? Havası sorulmuş şişə balonda iki dənə elektrot yerləşdirirlər. Anotla katod. Katod közərmə telindən cərəyan buraxmaqla qızdırılır. Qızdırılmış katod nəyinəməyə başlayır? Termoelektron emisiyası hadisəsinə əsaslanaraq özündən arası kəsilmədən elektronlar buraxır. Həmin bu cərəyan mənbəyinin müsbət qütbü anoda, mənfi qütbü də katoda bağlanmış zaten. Bunu bilirsiniz. Deməli, həmin bu elektrik sahəsinin təsiri ilə elektronların bir qismi nəyinir? Anod tərəfə gedir. Çünki anod bilirsiniz ki, müsbətdir. Katod mənfidir. Vəssalam. Həmin bu katoddan qopan elektronlar mənfi olduğuna görə bir qismi yollanır anod tərəfə və elektrik cərəyanı yaranmış olur, əziz dostlar. Bunun baxın, iş prinsipi, prosesi belədir. Onda biri sizdən soruşsa ki, vakumda cərəyan necə yaranır? Cavab verəcəksiniz ki, vakum elektrik cərəyanı qızdırılmış katodun buraxdığı elektron selindən ibarətdir. Bax, yazıram ki, bunu bura. Elektrik cərəyanı. Elektrik cərəyanı. Qızdırılmış katodun bıraktığı elektronlar selinden ibarettir. Vəssalam. Vəssalam. Və burada lazım olan düsturlar nədir? Deməli, kinetik enerjini
Minimum biz A çıxışa bərabər götürürük. Onda MV kvadrat bölü 2 bərabər olur YU-ya. Buradan da siz çox asanlıqla V-ni tapa bilərsiniz. Sürət ən çox soruşulur. 2 dənə YU bölünsün M olur, əziz dostum. Buradan belə nəticə çıxır ki, həmin bu V elektronların sürəti gərginlikdən necə asılı oldu? Bir dənə baxın düstura, kök altında düz asılı olmuş olduğu əziz dostlar. Burada nə digər nə maraqlı xassə var? Anodu cərəyan mənbəyə, elə bir anod müsbətə birləşilir. Bilirsiniz də, anod müsbətdir. Katod nədir? Mənfi. Götürüb bunun yerini dəyişsək. Yəni, anodu mənfiyə, katodu müsbətə qoşanda anod elektronları geri itələyir. Yəni, elektrik cərəyanı yaranmır. Buradan əsas xassə çıxdı, əzizlərim. Deməli, vakum diodu bir tərəfli keçiriciliyə malikdir. Fikrim aydın oldu bura. Müsbətlə mənfinin yerini dəyişəndə elektrik cərəyanı keçirmir. Buna deyirlər nə? Bir tərəfli keçiricilik. Aydın oldu əzizlərim. Bəli. Bir tərəfə keçirir ancaq. Yəni katod mənfi, anod müsbət olsa keçirdir. Aydın oldu uşaqlar? Bəli. Bəli. Aha, baxın buna deyirlər ki bir tərəfli keçiriciliyə malikdir. Yəni müəllim, bizə bu iki halda veriləcək. Yox, əsasən bu halı verilir. Şəkilə baxırsan ki, anodu mənfi, katodu müsbət bağlayanda tez deyirsən ki, yox qardaş, bundan cərəyan keçməyəcək, məni aldatma. Oldu? Cərəyan keçə bilməsi üçün anod müsbət, katod mənfi verilməlidir. Aydın oldu? Bəli. Bir tərəfli keçiriciyə malikdir. Bax yazıram ki, bu bir tərəfli keçiricilikdən istifadə edirlər. Baba bunu broxuna qoyub yazıram ki, bu xassədən istifadə edərək bu xassədən istifadə edərək dəyişən cərəyanı düzləndirmək istifadə edərək yazı dostlar dəyişən cərəyanı düzləndirirlər. Bax yazıram bunu bura. Deyəcəm indi bu nədir? Dəyişən hansı ki dəyişən cərəyanı keçəcəyi 24-cü bölməmizdir. Dəyişən cərəyanı düzləndirirlər. Düzləndirmək nə deməkdir? Dəyişən cərəyanı çevirirlər sabit cərəyana. Düzləndirmək nə oldu? Sabit cərəyana çevirirlər. Çevirirlər. Aydın oldu məhz dostlar. Problem var mı burada? Deməli, bu xassədən istifadə edirlər. Dəyişən cərəyan nə olur? Düzləndirilir əziz dostlar. Tamam mı? Aha. Bəli. İndi vakum diyodunda elə gərginliyi artıranda elə o dəqiqə axıra qədər cərəyan artmır. Həqiqətən təcrübələr onu göstərir ki, cərəyan şiddəti gərginliyin artması ilə bir yerdə əvvəlcə artır. Amma gərginliyin elə bir qiyməti gəlir ki, ondan sonra vahid zamanda katodu tərk edən elektronların hamısı anod tərəfə çatır. Ta gərginliyi nə qədər artırırsan artır, cərəyan dəyişmir. Sabit qalır. Belə halda nə baş verir? Doyuma cərəyanı yaranır. Yəni cərəyan doyur artıq. Təkrar edirəm. Gərginliyin müəyyən bir qiymətindən sonra vahid zamanda katoddan qopan elektronların hamısı çatır anoda, əziz dostlar. Ta qurtardı. Gərginliyi nə qədər artırırsan artır. Elektron yoxdur. Cərəyan dəyişməyəcək. Onda cərəyan neynir? Doyumadır əziz dostlar. Doyur yəni. Bax buna deyirlər doyuma cərəyanı. Yəni ID. ID-nin düsturu nədir? NY bölünsün T. N-i bilirsən. Katodu tərk edən elektronların sayıdır. Necə də bəsit. Katodu
tərk edən elektronların sayı. Y-ni bilirsən, nədir Y? Elementar yük. Bu yenə yazım yadımıza düşsün. Elementar yük. O verilir suallarda 1,6. Bax odur. Aha. İndi bu da qrafikin qurmaq istəyirəm icazəndən. Qardaş. İ doyma N-dən necə asılıdır? Düstur, bar bar bağırır. Düz. Amma mən də bayaqdan bar bar bağırıram ki, doyma cərəyanı gərginliyin müəyyən bir qiymətindən sonra gərginliyi nə qədər artırırsansa artır, artmır, sabit qalır. Deməli, İ doyma U-dan necə asılıdır? Asılı deyil. Fikrim aydın oldu mu? Buraya yazıram bunu qeyd edirəm ki, T konstant. Yəni temperaturun təbii ki, sabit qiymətində. Şuan deyin görün, bura aydındır. Bəli, mən. Bəli, mən. Bəs yaxşı. Doyma cərəyanı nədən asılıdır? Qəşəng sualdır. Test bank və quizlər, sınaqlar doludur bu tip suallarla. Diqqətini ver bura. Doyma cərəyanı nədən asılıdır? Katodun temperaturundan, temperaturundan bir de materyaldan asılıdır. Katot hansı materyaldan düzelir mesela? Katodun materyalından ve temperaturundan asılıdır. Deyin görüm çetin gelmedi ki. Ermen. Evet. Aha. Fusio, məntiqlidir de. Katodu ne kadar çok kızdıracaksan, o kadar özünden çok elektron bırakacak. Ne var ki burada? Vessalam. İndi gəlin bunun voltamper grafikinde göstererek. Vessalam. Voltamper karakteristikası. Gəlin, bax bunu belə qrafikdən bura çəkim elə. Bu i cərəyan şiddətinin u-dan asılılığıdır. Bayaq dedi axı, cərəyan şiddəti əvvəlcə gərginliyin müəyyən bir qiymətindən artır, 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 çatdı. Ondan sonra gərginliyin nə qədər dəyişsən dəyiş. Səhv getdi qrafik. Üzr istəyirəm bir dəqiqə. Bax artırırsan, artırırsan, artır, artır, artır. Çatdı bunun bir qiymətini, ondan sonra gərginliyin nə qədər dəyişirsən dəyiş, sabitlənir. Bax, buradan da belə qırıq-qırıq xətlər götür. Bura onda nə oldu? Bayaq dedimi, doyma cərəyanı olmuş oldu. Amma mən bura bir deyim. Bura olsun temperaturun birinci qiyməti. Temperaturu tutar ki, biraz artırıram. Onda fikir ver. Daha çok katot kopur, katotdan elektron kopur. Fikir ver, doyma cərəyanı da daha yuxarıda olur əziz dostlar. Məntiq anladınız mı? Deyim mi bir daha buranı? Aydın. Aydın. Hamıya aydındır mı? Başa düşmeyen oldu mu? Aydındır Mervin. Elə bil, kızdırırsan daha çok elektron kopur. Daha çok elektron koptursa ne baş verir? Daha çok cereyan yaranır. Tamam mı uşaqlar? Problem var mı? Aydındır Mervin. Bakın, Aydındır Mervin. vakum mühitinde bitirdik inşallah. Deyin görüm çetin gelmedi ki bu. Heyman. Heyman. Aha. Heyman. Metallar da bitti. Fikir verirsinizsə. 5 tane mühitin artık ikisini bitirdik əziz dostlar. Aha. İndi neden danışacağız? Neden danışacağız? Qazlarda elektrik cərəyanından danışacağız. Qazlarda elektrik cərəyanından gəlin söhbət aparaq.
Demek ki gazlarda iletir cereyanı. Bu neçinci mühitdə artıq? Üçüncü, hə? Baxın, yazdım Evet. qabağını. Göstərim. Da yazdım qabağını. Aha, gəlin davam edək. Əziz dostlar, ilk öncə bunu bilməliyik. Adi şəraitdə qazlar elektrik cərəyanını keçirmirlər. Niyə? Çünki onlar neytral atom və molekullardan təşkil olunublar. Qazlarda sərbəst yük daşıyıcılar yoxdur. Hə, onda qazlarda cərəyan yaratmaq üçün nə etməliyəm? Neytral atom və molekulu ionlaşdırmalıyam, yəni onları yük daşıyan zərrəciyə çevirməliyəm. Bir dəqiqə deyəm. Bax, bu üçüncü mühitdə artıq. Mən neynirəm? Mühitdə cərəyan daşımaq üçün yüklü zərrəciyi tapıram. Yoxdursa nə etməliyəm? Onu orada ortaya çıxartmalıyam uşaqlar. Məntiqi anladınız mı? Vakuumda heç bir zərrəcik yox idi cərəyan daşıyan. Neynədim? Zərrəcik yaratdım süni yoldan. Hansı üsula əsaslandım? Termoelektron emissiyasına. Kestim qaz mühitinə. Qazlar dedik ki, adi şəraitdə keçirtmir. Çünki neytral atom və molekuldan ibarətdirlər. Əhsən. Onda yük daşıyıcı yoxdur da sərbəst. Yarat da. Necə? Həmin o neytral atom və molekulları ionlaşdırmaq lazımdır. Yəni atomdan elektron qoparmaq lazımdır. Və salam. Tamam mı? Əziz dostlar, ionlaşma necə baş verə bilər? Gəl fikirləşək bir yerdə. Deməli, ya qazı qızdırmalısan, ya da yüksək enerjili şualarla şualar şualandırmalısan. Tamam mı? Məsələn, yüksək enerji şual nə ola bilər? Röntgen, radioaktiv şualar, keçəcək bunları, ultrabənövşəyi şualar. Ya da bayaq dediyim kimi, qardaş, qazı qızdırmalısan. Aha. Onda burada maraqlı bir tərif verəcəm sizə. Neytral atomu iona çevirmək üçün, yəni ondan elektron qoparmaq üçün lazım olan minimal enerji atomun ionlaşma enerjisi adlanır. Təkrar elə müəllim baş üstə. Təkrar edirəm. Neytral atomu iona çevirmək üçün, yəni ondan elektron qoparmaq üçün lazım olan ən kiçik minimal enerji atomun ionlaşma enerjisi adlanır. Ta təriflər PDF-də olacaq deyə onları yazaraq baxdırmıram. İonlaşma enerjisinin tərifini bildin mi? Bildim. Onda nəyi bil? Deməli, ionlaşma enerjisi sadəcə qazın önündən asılıdır. Və salam. Onda ionlaşmanın düsturunu ver mənə. Baş üstü. Enerjini bilirsiniz ki, W-lə göstərdik. W ion bərabərdir. E vurulsun. U. U el yazırsınız. Məlum, bu el nədir? Gör, elin nə qəşəy bir adı var. Amma el bu adını görəndən sonra da, deməyin, day məlum, sən Allah bu nəyidir yazdın. Qardaş, el, bax bunu qeyd eləyəcəm bura. Qoy bu videoda düşsün. El, elektronun sərbəst qaçış yolunun uzunluğudur. Nə maraqlıdır. Mən nə defs qoydum? Yolunun uzunluğudur. Çox maraqlıdır var ya. Yeni bilirsən də.
Elektrik sayesinin intensivliği ta kısa yazıram. İntensivlik. Vəssalam. Və dedik ki, ionlaşma enerjisi bunlardan asılı deyil. Məncə yadda qalar. Problem var bura qədər? Aydındır mənim. Tamam. Dostlar, qazlardan elektrik cəryanının keçməsi qaz boşalması adlanır. Təkrar edirəm. Qazlardan elektrik cəryanının keçməsi qaz boşalması adlanır. İki ədəd növü vardır. Qeyri-müstəqil qaz boşalması, iki, müstəqil qaz boşalması. Məncə asandır, yadda qalar. Qeyd eləmirəm, niyə? Çünki PDF-də var bunlar. Nədir indi? Gəlin birinci, qeyri-müstəqildən başlayaq. Bir ionlaşdırıcının təsiri altında baş verən qaz boşalması qeyri-müstəqil boşalma adlanır. Qaz boşalması nə idi? Qazdan elektrik cəryanının keçməsi. Bir ionlaşdırıcının təsiri varsa bu prosesdə, bu tip qaz boşalmasına qeyri-müstəqil deyirlər, yəni müstəqil olmayan. Bu qaz boşalmasının voltamper qrafiki falan hamısı təcrübə olaraq müəyyən edilib. Burada bir düstur demək olar yoxdur. Yəni, bura nəzəriyyədir. Seyrədilmiş qaz olan bir balona, şüşə boruda, neon qazı ən çox istifadə olunur. İki elektrod qoyursunuz, katod və anod yerləşdirirsiniz. Elektrodlar arasındakı gərginliyi tədricən artırırsan, bu zaman ionlaşdırıcının təsiri ilə nə yaranır? Elektronlar, mənfi ionlar və müsbətlər. Yəni, əziz dostlar, mənfi ion gedir anoda, müsbət ion gedir katoda. Və salam, cəryan yaranır. Anladınız mı? Neonu şüşə boruya yığdınız, ora bir katod qoydunuz, anoddan katod qoydunuz. Elektrod arası gərginliyi voltajı artırdın. Bu vaxtı ionlaşdırıcı bu da üşə. Neyinir? Elektron yaradır. Mənfi ion gedir anoda, müsbət ion gedir katoda. Onda biri səndən soruşur ki, qazlarda elektrik cəryanını nə daşıyır? Onda yazırsan ki, qazlarda elektrik cəryanı müsbət mənfi ionlar, deyil mi? Həmçinin də elektronlar dostum. Axı elektron axı qopardırsan axı atomdan. Bəli. Elektronlar, virgül, mənfi ionlar və müsbət ionlar müsbət ionlar tərəfindən yaradılır. Meydana çıxır. Yaradılır, meydana çıxır. Vəssalam. İndi bunun voltamper qrafikinə bir dənə çox tez diqqət eləmək lazımdır. Çox maraqlı bir hadisə ortaya çıxır. Dediyim kimi təcrübə olaraq əldə edilibdir. Yuxarıdan çək. Deməli, I cəryan şiddəti, volt amper, yəni gərginlik amper. Deməli, sıfır. Burada da gərginliyi tədricən artırırsan, cəryan artır. Sonra müəyyən bir qiymətə qədər sabitlənir. Və daha sonra, baxın, belə bir hal alır. Buralar qeyd edirlər. U1. Buranı qeyd edək. U2. Sizcə bu cəryan yenə nə olacaqdır? Doyuma cəryan olacaqdır. Cəryan sabitlənibsə, yəni nə edibdir? Cəryan doyubdur. Doğru. Yəni, gərginliyin müəyyən bir qiymətindən sonra yüklü zərrəciklərin hamısı elektrodlara gəlib çatır axı. Daha gərginliyi nə qədər artırırsan artır, cəryan artmır və sabit qalır da. Yəni, cəryan nə edir, əziz dostlar? Doyma halına çatır. Fikrim aydın oldu, bura okeydi. Aydın demək. Bəlmə. İndi bax.
İndi bax, indi burada maraqlı bir tendensiya baş verir bəziləri. Nədir? Doyma cəryan şiddətini düsturun gəl yazaq. Yenə düstur eynidir. Eyniye böl T. Bax, vakumda da belə idi. Ha, gördün mü ki, rahat düsturlardır. Eyniye böl T. Burada N nədir? Orada vakumda nə idi? Katoddan qopan elektronların sayı öldü. Burada N nə olacaq sonda? İyonlaşdırıcının təsiri ilə yaranan elektron iyon cütlərinin sayıdır. Boy, mən bunu kısa buraya yazdım onda. N nədir? Axı, elektron iyon cütdür yaranır axı burada. Elektron iyon cütlərinin sayı. Vəssalam. İndi bura bax. İ doyma N-lə necə asılı oldu? Düstur nədir ki? N-yə böl T deyil. Düz asılı oldu. Fikir verir bura. Amma doyma cəryanı gərginlikdə necə asılı oldu? Bax, özüm bura çəkirəm ki, onu görəsən özün. U-dan necə asılı oldu? Asılı olmadı, qardaş. Yəni, yenə yazıram mən bunu bura. Temperaturun, məsələn, sabit qiymət. Bura qədər problem var. Aydın demək. Aydın demək. Bax, bu qeyri-müstəqil qaz boşalmasıdır. Qeyri-müstəqildir. İndi burada bayaqdan dediyim maraqlı hadisə nədir? Əziz dostlar, qrafikin U2 gərginliyinə qədər olan hissəsi qeyri-müstəqil qaz boşalmasına aiddir. Çünki bu hissədən iyonlaşdırıcını kənarlaşdıran kimi qazdan cəryan keçməsi, yəni qaz boşalması dayanacaq. Yazıram, bax onu bura. Belə xətt çəkirəm. Dursun belə. Buradan belə. Bacardığımız qədər səliqəli olaq. Deməli. U2-yə qədər olan hissə fikir ver. Qeyri-müstəqil qaz boşalması. Bunun baş hərflərini yazsam, yəqin başa düşürlər də. Qeyri-müstəqil qaz boşalmasına uyğun gəlir. Yəni, bu qını biraz belə böyük yazın. Qeyri-müstəqil qaz boşalmasına uyğundur. Fikir ver. U2-dən sonra isə U2-dən sonra ki hissə nəyə uyğun gəlir? Müstəqil qaz boşalmasına uyğun gəlir. Bunda baş hərflərini yazıram. Müstəqil qaz boşalmasına uyğun gəlir. Belə baş hərflərini yazdım. Uşaqlar başa düşülür. Uyğun gəlir. Problem var burada. U2-yə qədər olan hissə qeyri müstəqil, U2-dən böyük olan hissə var qrafikdə. Ora müstəqilə uyğun gəldi, əziz dostlar. Digər bir qeydim var burada. Görün bura, inşallah ki, yerləşdirərəm. Deməli, U2 gərginliyi var. Ha, bax, yazıram bura. U2. Qeyri müstəqil qaz boşalmasının maks qiyməti virgül müstəqil qaz boşalmasının isə minimum qırmızı ilə yazaq. Minimum qiymətidir. Şuan görüm, qarışıq olmadı ki. U2
Qeyri-müstəqil qaz boşalmasının maksimal qiymətidir. Çünki bura qədər qeyri-müstəqil istədir. Tamam mı? U2-dən sonrakı var. Həm də fikir ver. U2 gərginliyi deməli qeyri-müstəqilin maksimal qiymətidir. Çünki U2-yə qədər qeyri-müstəqildir. U2-dən sonra müstəqil olur. Düzdür. Deməli U2 gərginliyi qeyri-müstəqil qaz boşalmasının maksimal qiymətidir. Amma U2-dən sonra həmçinin də U2 müstəqil qaz boşalmasında minimal qiymətidir. Təkrarlayıram. U2 gərginliyi qeyri-müstəqil qaz boşalmasının maksimal, müstəqil qaz boşalmasının isə minimal qiymətinə uyğun gəlir əziz dostlar. Deyin görün, bura aydın oldu mu? Aydın. Bəli, aydın. Tamam. Bu söhbətlər gedirdi qeyri-müstəqil qaz boşalması üçün. Tamam mı? İndi, axı dedik ki, qazlarda cəryan keçməsi hadisəsi qaz boşalması adlandı. Bunda iki növ oldu. Qeyri-müstəqil və müstəqil. İndi biz qeyri-müstəqildən danışdıq. Və müstəqil qaldı axı nədir? Müstəqil qaz boşalması nədir? Gəl bax onu bura qeyd edək. Müstəqil qaz boşalması nədir? Xarici bir ionlaşdırıcının təsiri olmadan qazın elektrik cəryanı keçirməsi müstəqil boşalma adlanır. Və salam, təkrarlayıram. Bayaqcında xarici təsir var idi. Amma burada xarici təsir olmadan qazın elektrik cəryanı keçirməsi müstəqil boşalma adlandı, əziz dostlar. Müstəqil qaz boşalması zamanı yüklü zərrəciklər iki səbəbdən ötürü yaranır. Bir, elektronun zərbə ilə ionlaşma hadisəsi. İkinci, müsbət ionların katoda dəyərək onun səthindən elektron qoparması. Bax, bu hadisənin də adı var. Buna deyirlər sadəcə elektron emissiyası. Bax, fikir ver. Nə deyirəm? Müstəqilin yarana bilməsi üçün iki tənə səbəb var da. Ya elektronu zərbə ilə ionlaşdıracaqsan, ya da ikinci olaraq, müsbət ionları göndərəcəksən katoda, katoda axı mənfidir. Aha, onun səthindən elektronları qopardacaqsan. Bax, bu hadisə nə adlanır? Elektron emissiyası hadisəsi. Elektron deməli. O birisi, məsələn, vakumda nə idi? Termoelektron idi. Niyə? Katodu qızdırırdın. Amma burada qızdırmırsan. Katoda müsbət yüklü göndərirsən, o oradakı elektronu qopardır. Deməli, bu nə adlanır? Elektron emissiyası hadisəsi adlanır. Burada nə edilir? Elektron zərbəsi ilə ionlaşma zamanı neytral atoma zərbə vuran anda kinetik enerji var, YK. Nətər vakumda çıxış işinə böyük bərabər olmalıydı. Burada da kinetik enerji ionlaşma enerjisindən böyük və bərabər olmalıdır. Və salam, bayaq danışdığımız ionlaşmadan. Onda MV kvadrat bölükini bərabər edirəm. Y vurulsun Y-yə, vurulsun elə. Problem var mı burada? Başa düşdünüz mü? Bəli. Dəqiq, hamıdan səhv çıxmır. Aydındır müəllim. İzah eləyə bilərəm, bax, problem varsa. Aydındır müəllim. Tamam. Bir də intensivliyim, bəzən bu U bölünsün, ded üstünü istifadə edirlər burada. Bunu ikinci sənik mövzusundan bilirdik də. Y vur, intensivliyin yerinə U bölünsün, D qoyurlar. Vur, el. El nə oldu? Yazmışıq, bax bura. Elektronun sərbəst qaçış yolun uzunluğu. Vəssalam. Aha, bəzən Y-nin yerinə, bu düstur bura qeyd edeyim. Y bərabər də axı U bölünsün, D-yə. Tamam. İndi bax, əziz dostlar, müstəqil qaz boşalmasının növləri var. Mən sadəcə adlarını yazacağım. Bunun PDF-də hamısı uzun-uzun yazılıb. Bir, deməli, alovsuz boşalma.
Nədir? Aşağı təzyiqdə şüşə boru daxilindəki anod və katod arasında işıqlanan zolaq şəklində müşahidə olunur. Alovsuz boşalmadan reklam borularında qaz lazerlərində istifadə edirlər, əziz dostlar. Təşkil edirəm, aşağı təzyiqlərdə şüşə boru daxilindəki anod və katod arasında işıqlanan bir zolaq kimi müşahidə olunur, əziz dostlar. 2. Qığılcım boşalma. Bu nədir? Havada elektrodlar arasında yüksək gərginlik olduqda baş verir. Əsasən buna ildırımı misal göstərirlər. Bax, mən də bunu qabana yazıram. Bir də görsən soruşurlar ki, ildırımı hansı növ qaz boşalmasına misal göstərmək olar? Deməli, nə deyəcəksiniz? Yenə bunu əzbərləsəniz bəsdir. Qığılcım boşalmaya göstərmək olar misal kimi. Yazıram bura, ildırımı göstərmək olar. Yəni, qığılcım boşalma nədir? Havada, yazıram, elektrodlar arasında yüksək gərginlik olduqda baş verir. Qığılcım boşalma. Deməli, üçüncü nə oldu? Üçüncü, qövs boşalması. Bunun adı elektrik qövsüdür əsasən. Yazıram bunu bura. Bunun videosunu göstərə bilərəm öz dəstə. Hətta adını yazıram, bax dursun. Nədir bu? Atmosfer təzyiqində, əziz dostlar, 50 volt tərtibində olanda gərginlik. Yüksək temperatura qazan qədər qızdırılan kömür və ya metal elektrodlar arasında baş verən qaz boşalmasıdır. Bu projektorlarda metal qaynaq eləyən şeylər var, elektrodlar var, svarka. Görmüş olarsınız svarka. Bax, onda belə işıq çıxır, bax, o qaz boşalma, qövs boşalmasıdır. Tamam mı, əziz dostlar? O qaynaq aparatlarından çıxır, məsələn, belə görsənir tez-tez. Demək, dördüncü tac boşalması adlanır. Tac boşalması. Tac boşalması nədir? Normal atmosfer təzyiqində güclü elektrik sayəsinin təsiri ilə elektrik yükünə malik naqillərin it uclarına yaxın baş verən boşalmadır. Əziz dostlar, bu tac boşalmasını bəlkə də görmüşsünüz, diqqət eləməmişsiniz. Bu yüksək gərginlikli hava xətləri gedirik. Bax, onların yaxınlığında, həqiqətən görə belə nəmli havada, yağışlı havada, belə baxanda, həmin o elektrik naqillərinin birləşdiyi yerdə, xətlərinin yaxınlığında tac formasında həqiqətən o görsənir ki, naqillər də tac formasında müşahidə olunur. Əsasən, yüksək gərginlik xətlərdir. Tamam, uşaqlar, yəni bu əzbərdir, bundan çox sual gəlmir. Bir dənə bu ildırım. Bilin ki, qığılcım boşalmaya uyğundur və salam. Digər əsas nədən danışmalıyıq bu qazlardan bitirmək üçün mövzumuzu? Bu sondur artıq qazların daxilində. Plazmadan danışırlar. Plazma nədir? Qazın qismən və ya tamamilə iyonlaşmış hadı, özürsəm, halı plazma adlanır. Baxın, yazıram bunu bura. Maraqlı tərifdir, mən də bəyənirəm. Qazın qismən və ya tamamilə iyonlaşmış halı. İyonlaşmış halı plazmadır. Plazma ümumiyyətlə neytral qazdır. Bax, bu soruşula bilər. Yazıram bunu da bura. Ümumilikdə neytral qazdır. Və salam. Çünki müsbət mənfi ionların sayı demək olar ki, bir-birinə bərabər. Soruşula bilər sizdən, plazma necə ola bilir? Plazma alçaq və yüksək temperaturlu ola bilir. Alçaq və yüksək temperaturlu olur. Və salam. Və, əziz dostlar, plazma əsasən, ifrat keçidən danışmadım, ondan danışacağım axırda. Plazma ifrat keçidlərə
elektrik ne dedim? Elektrik keçirmə xassəsi həqiqətən yüksəkdir, qoyanda qeyd edeyim. Bunlar belə fikirli təsvari cümlələrdir. Elektrik keçiriciliyi yüksəkdir. Ben xassələrimi verdik de. Yəni başka bir şey yoxdur. Yəni bunu əzbərləməlisiniz və salam. Elektrik keçiriciliyi yüksəkdir. İfrat keçicilərə bənzəyir. İndi ifrat keçiricini ən axıra deyəcəm. Bənzəyir. Tamam əziz dostlar. Məsələn, günəş, ulduzlar. Baxın, bunlar plazma halındadır. Maddənin normalda 4 dənə halından söhbət edilir də, düzdürmü? Bax, bu dördüncü hal plazma halı qəbul edilib əziz dostlar. Günəş, ulduzlar maddənin 3 dənə bəlkə maye qaza uyğun gəlmədiyinə görə bunlar plazma halı kimi qəbul, həmin o ulduzlar, günəşlər plazma halı qəbul edilir. Deyə görüm əzizlərim, başa düşdünüz mü? Aydın da. Fikir verdiğiniz kimi bu son danışdıqlarımız artıq əzbərdir. Yəni oxuduqca, istifadə etdikcə inşallah yadda qalacaq. Qəbula qədər zaten bu tip testlər çox işləyəcəyik. Nəzəri suallar özündə saxlayan. Yadda qalacaq. Bundan da qazlar bitir. Qalır iki ədəd mühitimiz. Məhlullar və yarım keçiricilər. Biraz uzun mühitlərdir. Yorulmamısınız ki? Xeyr, müəllim. Her şey qaydasındadır. Bəli. Devam edeceğiz. Onda bugün bu mövzunu bitirək mi full? Ağır gelmez ki size mövzu. Xeyr, Məmcə. Tamam. Onda ne yazırız? Elektrolitlerde elektrik cereyanı. Bu neçənci mühitdə artıq? Dördüncü, hə? Bəs tamam. Bəli. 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 Aha. Şöyle, mənə bir 2-3 dəqiqə vaxt verin, zəhmət olmasa. Bunun zərət aparatını gətirib. Oldu mu? Evet.
Heh, dostlar, devam edirik. Yorulmamışıq ki. Herkes buradadır. Səsim gəlir. Bəli, bəli. Bəli, bəli. Elektrolitlərdə elektrik cərəyanından danışırıq. Dördüncü mühitimizdir. Bundan sonra yarım keçicilər qalır. İnşallah ondan danışıb yekunlaşdıracağıq. Full mövzumuzu bitirəcəyik və video izah da yüklənəcəkdir. Aha. Əziz dostlar, bu mayələrin elektrik keçirilməsi, metalların, vakum, qazların elektrik keçirilməsindən bir fərqli xüsusiyyəti var. Yəni distil edilmiş su olan qaba elektrod salanda onları cəryan mənbəyinə birləşdirib dövrəni qapadığımız zaman baxırıq ki, həmin bu dövrədən cəryan keçmir. Yəni ampermetr göstərir ki, dövrədən cəryan keçmir. Burada hansı nəticəyə gəlinir? Deməli, distillə olunmuş su elektrik cəryanını keçirmir. Səbəb nə ola bilər sizcə? Çünki onda cəryan yarada biləcək sərbəst yük daşıyıcılar yoxdur. Da bunu baxın, neçən dəfə təkrar edirəm ki, cəryanın yarana bilməsi üçün sərbəst yük daşıyıcılar olmalıdır. Biz həmin bu suya biraz mis xlorid əlavə elədiyimiz zaman, mis 2 xlorid, mis xlor 2 əlavə elədiyimiz zaman, baxırıq ki, bu dövrəyə qoşduğumuz lampa işıqlanır. Və ampermetr göstərir ki, buradan cəryan keçir. Hə, deməli, bu duzun, mis xlor 2 duzunun suda məhlulunda sərbəst yük daşıyıcı yarandı. Bunun da yaranma səbəbi nədir? Bu suda duz həll olanda suyun polyar molekullarının elektrik sahəsinin təsiri ilə duz molekulları ionlara ayrılır. Təkrar edirəm. Burada sərbəst yük daşıyıcının yaranma səbəbi nə oldu? Suda duz həll olan kimi, mis xlor 2 həll olan kimi suyun polyar molekullarının elektrik sahəsinin təsiri ilə duz molekullarının ionlara ayrılması baş verir. Yəni mis, xlor, baxın, iki duzu neyinir? İonlara ayrılır. Mis müsbət 2 plus 2 dənə xlor mənfi ionuna ayrılır. Və salam. Suda bunu indi belə deyim, məsələn, bir şəkil üstündə göstərəsi olsaq, baxın. Baxın, belə bir qab götürək. Tamam. Bunun belə ağzını bağlayaq. Məsələn, bura elektrodları yerləşdirək. Elektrodları yerləşdirək. Baxın, bu elektrodları yerləşdirdiyimiz zaman, tamam mı? Yəni, burada bu katod olsun. Ha, bu katoddur. Burada gəlin anod yerləşdirək. Anod. Anod yerləşdirək. Haradan bildim bura katoddur, bura anoddur? Çünki gətirirəm mənbənin mənfi qütbünü bura yerləşdirirəm. Müsbət qütbünü də gətirirəm. Bax, bura bağlayıram. Axı anod müsbət, katod mənfidir axı fikir verdiyiniz kimi. Baxın, burada aydın məsələdir ki, hətta mən bunu belə bir mavi rənglə də rəngləyim. Bura sudur. Bunun daxilində su var. Bax, bu onlayn dərsin üstünlüyüdür. Belə şəkillə falan rahat istədiyin keyfiyyət əldə eləyə bilirsən. Bu da su olsun. Bura. Mis, xlor 2 əlavə etdiyin zaman nə baş verir? Axı katod mənfi yüklüdür. Anod nədir? Müsbət yüklüdür. Avtomatik olaraq mis xlor 2 nə edir? Mis müsbət 2-yə və 2 dənə belə xlor mənfi ionlarına parçalanır. O dəqiqə nə baş verir? Mis müsbət 2 katod tərəfindən özünə cəzb olunur. Axı müsbət mənfini cəzb eləyir. Xlor da mənfidir axı.
anot tərəfə cəzb olunur. Məsələn, burada olsun başqa bir xlor, mənfi yonu bax, bu tərəfə cəzb olunur. Burada olsun mis, müsbət iki yonu bax, bir cəzb olunmağa başlayır. Fikir verdinizsə, burada nə oldu? Artıq yükdaşıyıcı yarandı. Bax, burada gəlməmişdən əvvəl, burada bir təlif var, onu bilməliyik. Suda neytral molekulların parçalanması zamanı müsbət və mənfi yonların əmələ gəlməsinə elektrolitik dissosiasiya adı verilir. Bax, təkrar edirəm. Suda neytral molekulların parçalanması zamanı müsbət və mənfi yonların əmələ gəlməsinə elektrolitik dissosiasiya adı verilir, əziz yoldaşlar. Baxın, onu mən yazıram bura. Elektrolitik. Mənim bu kiçik yazıq elektrolitik dissosiasiyadır. Bəli, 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 bəli. Elektrolitik dissosiasiya. Bəli, odur. Bəli, odur. Dissosiasiya nə deməkdir? Ayırmaq deməkdir də. Bəs yaxşı, elektrolitlə nə deyilir? Məhlulları və ya ərintiləri elektrik cəryanı keçirən maddələr, məsələn, duz, turşu, qələvi, məsələn. Elektrolitlər adlanır, əziz dostlar. Təkrar edirəm, məhlulları və ya ərintiləri, elektrik cəryanı keçirdən maddələr, elektrolitlər adlanır. Məhlulda elektrik sayəsini yaratsaq, bax, belə cəryan mənbəyini verib, müsbət mənfi yaratsaq, avtomatik müsbət ionlara getdi, katoda, mənfara getdi, iona, anoda, özür istəyirəm. Onda deməli, nə deyə bilərik? Burada elektrik cəryanı nə yaratdı? Da, hər bir mühitin elektrik cəryanı nə yaradı? Son deməliyik də. Burada elektrik cəryanı nəyin hesabına yarandı? Elektrik cəryanı müsbət və mənfi ionların hesabına yaranır. Beyin görün, bura aydın oldu mu, əziz dostlar? Problem var burada. Aydındır, müəllim. Onda ortaya nə çıxır? Belə bir maraqlı bir düstur verəcək indi. Dissosiasiya dərəcəsi. Nədir bu? Məhrulda ionlara parçalanmış molekulların sayının, həll olmuş molekulların sayına nisbəti dissosiasiya dərəcəsi adlanır. Təkrarlayıram. Məhrulda İonlara parçalanmış molekullar sayının həll olmuş molekullar sayına nisbəti dissosiasiya dərəcəsi adlanır, əziz dostlar. Deməli, dissosiasiya. Alifa ilə işarə olunur, bərabərdir. N ionlara ayrılmış, bölünsün nə? Ümumi molekulların sayı. Məsələn, məsələn. N ümumi molekulların sayıdır. N ion nədir? İonlara ayrılmış molekulların sayıdır, əziz yoldaşlar. Tamam mı? İnşallah ki, burada bir problem yoxdur. Əziz dostlar, bu alfa bir asıllıq göstərir müəyyən kəmiyyətlərdən. Alfa nədən asılıdır? Deməli, temperaturdan, bax bunu bura yazıram. Temperaturdan asılıdır. Temperaturdan asılıdır. Məhlulun konsentrasiyasından asılıdır. Məhlulun konsentrasiyasından asılıdır, əziz dostlar. Məhlulun konsentrasiyasından asılıdır. Bir də maraqlı digər məsələ nədən ibarətdir, əziz dostlar? Bu maraqlı bir cümlədir. İndi mən bunu deyəcəm inşallah sizə. Həlledicinin dielektrik nüfuzluğundan asılıdır bir də. Bax, uzun da olsa mən bunu buraya yazacağım. Ərincəklik eləmirəm. Bax, yazıram. Həll edicinin deməli dielektrik nüfuzluğundan asılıdır. Gəlin yazaq bunu bura. Həll edicinin biraz bura. Yəni, səliqəsiz oldu bu. Həll edicinin dielektrik nüfuzluğundan elektrik nüfuzluğundan
Bu diyetik nüfuzluğu neydi epsilonuydu da? Bundan, bak bu bunlardan aslıdır aziz dostlar. Baba, bu üçünden nedir? Aslıdır. Ve unutmak lazım değil ki, temperatur artanda dissosiasiya derecesi artır aziz dostlar. Tekrar edelim. Temperatur artanda dissosiasiya derecesi artır. Ve elektrolitler için de yoldaşlar, Ohm kanunu ödenir. Ohm kanunu ödenir. Sadece burada merhaba mesela neden ibarettir? Burada bunun müqaviməti rho bərabərdir. Rho sıfır vurulsun. 1 minus alfa t'dir əziz dostlar. 1 minus alfa t'dir. Fikir verdinizsə, onda mən bunun qrafikini çəkəsi olsam, deməli bunun müqaviməti rho'su temperaturdan necə asılı oldu fikir verin? Ters asılı oldu. Yəni alfa sıfırdan kiçikdir əziz yoldaşlar. Və Ohm kanunu burada dediğimiz kimi ödənir. Fikir verin. Ödənir. Tamam mı? Ohm kanunu ödənir əziz dostlar. İ'nin U'dan asıllığı baxın bu formada olacaqdır. Deməli İ'nin U'dan asıllığı baxın bu formadadır. Fikir verin. Müəyyən bir U0 qiymətindən sonradır əziz dostlar. Tamam mı? Yenə burada alfa nədir? Müqavimətin temperatur əmsalıdır. Mənfi qiymətə malikdir. Rho0-da elektrolitin 0 dərəcə, yəni 273 kelvindəki qiymətidir əziz yoldaşlar. Deyin görün bura qədər bir sual var mı? Baxın bu dursun burada. Bura qədər bir sual var mı anlamadığınız? Aydındır. Tamam. İndi gəlin keçək elektroliz qanunlarına. Elektroliz. Deməli, elektroliz. Aha. Elektroliz qanunu. Əziz dostlar, elektrolitlərin elektrik kesilicinin əsas xüsusiyyəti təkcə yük daşıması deyil. Yüklə bərabər kütlə, maddə daşımasıdır. Tamam mı, əziz dostlar? Kütlə yüklə bərabər maddənin daşınması prosesidir. Nədir? Bunu elektrodlar üzərində maddə ayrılması da təsdiqləyir, əziz yoldaşlar. Çünki elə bil, yük ayrılanda ionlarla bərabər nə gəlir? Maddə də daşınır. Çünki ionlar artıq elektronları anoda verəndə nə edir? Neytrallaşır əziz dostlar. Tamam mı? Yəni onun sifətinə baxırlar ki, qaz qabarcıqları şəklində xlor ayrılmağa başlayır. Onda elektrolizin özü nədir? Elektrolitdən cəryan keçərkən elektrodlar üzərində maddə toplanması prosesi elektroliz adlanır. Təkrar edirəm. Deməli elektrolitdən cəryan keçərkən deməli, elektrodlar üzərində maddə toplanması prosesi elektroliz adlanır. Əziz dostlar, bunu 1800-cü illərdə Faraday müəyyənləşdirilmişdir. Və beləcə biz artıq elektrolizin birinci qanununu gəlin icazənizlə yazaq. Birinci qanun. Tamam mı? Baxın. Nə deyir? Elektroliz zamanı elektrodlar üzərində ayrılan maddənin kütləsi, yəni M, ayrılan maddənin kütləsi, yəni M nədir? Deməli, elektrodlar üzərindən keçən yükün miqdarı ilə düzmü tənasibdir. Təkrar edirəm, elektroliz zamanı elektrodlar üzərində ayrılan maddənin kütləsi, elektrolitdən keçən elektrik yükünün miqdarı ilə düzmü tənasibdir. Yəni M bərabərdir, K vurulsun, bizə dəqiqə, yəni K-nı səliqəli yazaq, M bərabərdir. K vurulsun Q'ya. Biz de sabit cəryandan Q'nun İT olduğunu bilirdik. Onu da getirip yerine koyduğumuz zaman K vurulsun İ vurulsun delta T yaza bilərik. Burada M nədir? Elektrod üzərində ayrılan maddənin kütləsidir. İ cəryan şiddətidir. T isə əziz dostlar. T isə deməli nədir əziz dostlar? Zamandır. Tamam mı?
Burada Q'nun önemli diğer meselesi neden ibarettir? Q elektrolitten keçen elektrik yükünün miqdarı K maddənin elektrokimyəvi ekvivalentidir. Baxın, burada önemli bir, yeni bir kəmiyyət öyrəndik. K nə oldu? Maddənin elektrokimyəvi ekvivalentidir, əziz dostlar. Baxın, burada deməli, K bərabərdir. K bərabərdir. M bölünsün Q'dur. Yaxud M bölünsün, I vurulsun, delta T yaza bilərəm. Və salam. Baxın, burada K'nın adını gəlin burada elə mən bunun qarşısında yazım. Deməli, nə oldu? Maddənin elektrokimyəvi ekvivalenti. Elektrokimyəvi ekvivalentidir, əziz dostlar. Baxın, nə? Təbii ki, K. Onda K'nın vahidi nədir? Deməli, 1 kilogram bölünsün, klon, yaxud kilogram bölünsün, təbii ki, 1 burada vahiddən söhbət gedir, amper vurulsun saniyə. Təkrar edirəm, Q'da keçən yükün miqdarı, dayı onu yazmıram, M nədir? Elektrod üzərində ayrılan maddənin kütləsidir. Bu maddənin elektrokimyəvi ekvivalentini, gəlin bir dənə asılı qrafikini verim, bu çox vacib qrafikdir. Deməli, K, Q'dan, İ'dən, T'dən, M'nən asılı deyil, əziz dostlar. Baxın, bunu burada, yəni belə, bu üstə bura belə çərçivə alıb tez. K deməli, elektrokimyəvi ekvivalent Q'dan, İ'dən, T'dən, M'nən asılı deyil. Amma M bərabər K, Q, hətta fikir verin, M bir kütlə bərabər kilogram üstünün oxşuyur. M deməli, burada deməli kütlə, deməli, M Q'dan necə asılıdır? Düz asılıdır. Hətta bunu bura gəlin yazaq. Qrafiki çəkək. M İ'dən düz asılıdır, əziz dostlar. Həmçinin mən bunu bura əlavə edirəm. T'dən də düz asılılıq göstərir. Yəni M Q'dan, İ'dən, T'dən düz asılılıq göstərir. Bəs yaxşı, onda belə bir sual verək. Bu elektrokimyəvi ekvivalent K nədən saslıdır mı? Bəli, əziz dostlar, aslıdır. K, K. Baxın, deməli, nədir? Molyar kütlə ilə düz, valentli ilə tərs mütənasibdir. Onda bu düsturu belə verirlər. Bir bölünsün, Y vurulsun, NA vur, M bölünsün, kiçiyə. Burada fikir ver. Böyüm molyar kütlədir. Molyar kütlədir. Molyar kütlə. Balaca N nədir? Valentlik. Baxın, bunu konsentrasiya ilə qarışdırırlar. Qarışdırmaq olmaz. Valentlikdir. Fikir ver. M-dən düz asılı oldu, N-dən düz asılı. İki tərs asılı oldu. Valentlikdən tərs asılı oldu. Və bu Y vurulsun N-nın bir bərabərliyi var. F. Bunun da adı, F-in də adı Faraday ədədidir. Faraday ədədi. Ona görə, bəzən bax bu düsturu belə göstərirlər. K bərabərdir, bir bölünsün F, vurulsun, M bölünsün kiçiyə. Əziz dostlar, deyin görün, bura qədər hər şey aydındır. Aydındır. Çətinlik yoxdur, başa düşülürmü? Müəllim, o valentlik var, o məsələlərdə özü veriləcək bizə. Əlbəttə, əlbəttə, əlbəttə ki, əlbəttə ki. Əlbəttə veriləcək. Buradan bir dənə məsələn, iğni tapım, elə indi burada yuxarıda gördüm. İğnəyə bərabərdir məsələn. M bölünsün, K vurulsun, delta T-yə məsələn bərabərdir. Yəni, bu düsturdan hamısı çıxır. İndi, burada digər maraqlı bir məsələ nədir? Bax, bu M bölünsün, N nisbəti var, ha. Bax, bu nisbətin də bir adı var. Maddənin kimyəvi ekvivalenti. Elektro sözü yoxdur artıq burada. Kimyəvi ekvivalenti.
Vəssalam. İndi bu düsturu gətirib yuxarıdakında yerinə yazanda ümumiləşdirilmiş elektroliz qanununu alırıq. Baxın bunu yazıram bax bura belə böyük böyük. Ümumiləşdirilmiş elektroliz qanunu. Elektroliz qanunu. Nədir? M bərabər deyil miydi K, Q-ya? Bəli. Sonra Q-nun yerinə nə qoyduq? I, delta T qoyduq. Bəli. İndi gətir yerinə yaz. M bərabərdir. K-nın yerinə yazıram. 1 bölünsün. Y vurulsun. N-a vur. M bölünsün kiçiyin. Vurulsun nə? Q. Yaxud. M bərabərdir. K-nın yerinə yazıram. 1 bölünsün Y, N-a. Vur. M bölün. Burada belə səliqəsiz görsənməsin. Bir dəqiqə elə bildim sığışacaq. Sığışmadı. Ya da M bərabərdir. 1 bölünsün. Y vurulsun. N-a vur. M bölün. Vurulsun nə? İ. Vurulsun delta T. Baxın, çətinlik yoxdur ki burada. Yuxarıdakı K-nın, baxın, bu düsturlarını gətirdim M bərabər K-Q-da və M bərabər Q-də yerinə qoydum. Və nəyi aldım? Ümumiləşmiş elektroliz qanununun düsturunu aldım, əziz dostlar. Baxın, bunu belə-belə bir dairənin içində alaq. Ümumiləşdirilmiş elektroliz qanunu. M bərabər K-Q-da və M bərabərdir Q-də. Bunu yetdik yerinə yazdıq. Və salam. Bu da F də nədir? Faraday ədədidir. Bir də görürsünüz, bir testdə Faraday ədəd falan görəndə, yəni çaşmayın, yəni bilin ki, Y vurulsun, N-a hasili F-dir. Lazım olsa zaten olurlar, veriləcək sizə. Çünki Y elementar yükdür, 1,6-dır. N-adakı Avogadro ədədidir də. Yəni o veriləcək zaten sizə. Hasildir, sabitdir. İkinci qanun, çox asandır, bunu cümlə ilə deyəcəm. İkinci qanun. İkinci qanun. İkinci qanun deyir ki, maddənin elektrokimyəvi ekvivalenti maddənin kimyəvi ekvivalenti ilə düz mütənasibdir. Bir cümlə. Təkrarlayıram. Maddənin elektrokimyəvi ekvivalenti maddənin kimyəvi ekvivalenti ilə düz asılıdır. Yəni, K bərabərdir yazırdığı 1 bölünsün, F vurulsun, N bölünsün, N. Bax, bu deyir ki, K, bax, K. Kimyəvi ekvivalent bu M bölünsün N nisbəti nə dedi yaxı bir yerdə? Bax, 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 K bu M bölünsün N nisbəti ilə düz asılıdır. Hətta belə bir təqribi bərabərlik qoysam, yəni K M bölünsün N ilə düz asılıdır. Və salam, əziz dostlar. Gəlin əlavə bir tane testləri həll etmək üçün qeydlərimiz var. Qeydlərə baxaq. Nədir? Məsələn, bir M maddə A kütləsi ayrılan, M kütləsi ayrılan zaman, M kütləli maddə ayrılan zaman sərf olunan enerji və görülən işi soruşurlar bizdən. Sərf olunan enerji və görülən iş bir-birinə bərabərdir. Q vurulsun U-dur axı işin düsturu. M bərabər deyil mi KQ-ya? Buradan Q nəyə bərabərdir? M böl K-ya. Gətirib yerinə yazanda Q-nun yerinə olur. M bölünsün K, vurulsun nə? U, əziz dostlar. Bu, deməli, sərf olunan enerji və ya görülən işdir. Və ya deməyək, görülən iş və sərf olunan enerji. Dostum, buradan M-i tap, kütləni tap. M bərabərdir, K vurulsun, W bölünsün, U olacaqdır. Vəssalam. Burada da testdə bunun suallarını görəcəksiniz. Sizə sərf olunan enerjini sabit versə, yəni W-nü konstant versə, onda fikir ver. Kütlə M gərginlikdən U-dan necə asılıdır? Tərs asılıdır çünki düstur, baxın burada gözümüzün önündədir, heç bir qıraq yerdə deyil. Daha sonra
Əgər belə bir ulduz qoyun bunu yazım. Eğer müqaviməti sabit versə, onda biz nə edirik? İ bərabərdir U bölünsün R düsturunu gətiririk. Harda yerinə yazırıq? Kit düsturu var, o yuxarıda yazdığımız. Orada yerinə yazırıq. Onda nə olur? M bərabər olur. K vurulsun. N-i yerinə qoyuruq nə? U bölünsün R. Həqiqətən də bəs deyim ki, vurulsun delta T olmuş olur əziz dostlar. M bərabər oldu. K bölünsün. K vurulsun. U bölünsün R. Yəni İ-nin yerinə U bölünsün R qoydum əziz dostlar. Və salam. Yəni başqa bir şey etmədim. Bir də burada ayrılan maddənin həcmini soruşula bilər. Ayrılan maddənin ayrılan maddənin həcmi. Bu aydın məsələdir ki, həcm nəyə bərabərdir ki? Kütlə bölünsün rho deyil. Bəli. Bunu bura bax. V bərabərdir. M-in düsturu nədir? K küb. K kübünü böl rho-ya. Yaxud Q-nu yerinə it qoy. Olacaq. K vurulsun. İ. Delta T. Bölünsün rho. Vəssalam əziz dostlar. Bununla da məhlullarda, elektrolitlərdə elektrik cərəyanı bölməsinin sonuna gəlib çatırıq. Deyin görüm, yoruldunuz mu? Vəziyyət necədir? Uşaqlar buradasınız, səsim gəlir. Bəli, mənim ki. Bəli, mənim. İki nəfər cavab verdi. Digər dostlar buradadırlar mı? Eşidirlər mi? Bəli, mənim. Bəli, mənim normal. Əziz dostlar, sonuncu bir mühitimiz qalıb. Yarım keçiricilər. Biraz məhlullardan bu elektrolitlər kimi bir balaca azad. Təbii ki, bunun qədər deyil. Biraz uzun bölmədir. Ancaq mən istəyərdim ki, elə əlimiz dəymişkən, istəyirsinizsə, lap bir 3 dəqiqə, 5 dəqiqə fasilə verək. Mən onu da etiraz etmirəm. Deməli. Amma onu da bu günləri işləyək, bitirək. Nə deyirsiniz? Fikirlərinizi alaq. Olar mənim. Məncə biraz fasilə eləyə sonra. Fasilə eləməyə mən etiraz etmirəm. Hər kəs razıdır mı? Amma istəyirəm ki, bu gün bunu bitirək də. Həm də siz də biraz yoruldunuz. Bitirək. Problem deyil. Bitirək yoxsa necə uşaqlar? Bu sonuncu bölməni saxlayaq. Bitirəməli. Bitirək də elə deyim, yəni zaten yarım keçicilər qalıb, çox bir şey qalmayıb. Yəni bir-iki səhifəli işimiz var. Onlar müəllim yazıblar. Tamam. Aha. Onda uşaqlar, gəlin istəyirsinizsə bir 5 dəqiqə fasilə elan edək, tamam mı? Ondan sonra gələk, yarım keçiriciləri bitirək. 5-6 dəqiqə dincələk. Ondan sonra gələk, sonuncu yarım keçiriciləri danışaq və dərsi yekunlaşdırırıq inşallah. Olar? Olar. Tamam. Olar. Oldu. Olar. Tamam, tamam uşaqlar.
Ha, yoldaşlar, devam edelim. Bəli mi? Bəli, Sonuncu mövzudayıq deməli. Bəli, Yarım buradayım. keçiricilərdə elektrik cərəyanından danışacağıq və inşallah bundan yekunlaşır. Deməli, yarım keçiricilərdə elektrik cərəyanı. Dərsə başlayanda biz yarım keçicilərin nə olduğunu dedik. Dedik ki, sərbəst yük daşıyıcılarının miqdarı xarici amillərdən kəskin şəkildə asılı olan maddələr yarım keçicilərdir. Bunlar əsasən germaniyum, silisium, selen və s. elementlərdir ki, yarım keçicilərə aid edilir. Burada xarici amil nə idi ki? Temperatur, işıqlanma, aşqarlar və s. Bunlar demişdik. Və əziz dostlar, yarım keçicilərin müqaviməti temperaturdan kəskin asılıdır. Baxın, bu önəmli sözdür. Kəskin asılıdır. Temperatur artanda onların xüsusi müqaviməti azalır. Baxın, gəlin bunu bura qeyd kimi yazım. Temperatur, bura qısa yazıram, artdıqda xüsusi müqavimətləri tüm müqavimətləri neynir? Azalır. Qrafik olaraq göstərsək, deməli, ρ temperaturdan bax belə asılıdır. Amma necə asılıdır? Kəskin asılıdır. Deməli, biz də bunu bura yazın. Kəskin asılıdır. Ümumiyyətlə, bu yarım keçicilərdə elektrik keçiriciliyinin artmasına müqavimət azalırsa, keçiricilik deməli artır da. Baxın, burada elektrik kesme mexanizmi çox maraqlıdır. Məsələn, biz dedik ki, germaniyum, silisium, selen, baxın, bunlara aiddir də. Germaniyum birlikdə 4 valentli elementdir. Yəni, bu nə deməkdir? Kimyadan bilirik de. Germaniyum atomunun xarici elektron təbəqəsində nüvə ilə rabitədə olan, zəif rabitədə olan 4 dənə elektron var. Hər bir atomun 4 dənə ən yaxın atomla cüt elektron rabitəsi var. Aşağı temperaturda bütün rabitələr bilir ki, güclüdür. Ama bu güclü, rabitə güclü olduğuna görə kristal qəfəsdə yük daşıyıcı yoxdur. Yəni sərbəst yük daşıyıcıları yoxdur. Burada nə nəticə çıxır dostlar? Aşağı temperaturda yarım keçicilərin müqaviməti həddən çox böyükdür və cərəyan keçirmir. İndi germaniumu gəlin qızdıraq. Bu zaman bəzi elektronların kinetik enerjisi artacaq. Hətta o qədər artacaq ki, onlar rabitəni qırıb atomu tərk eləyəcəklər. Yəni nə olacaq? Sərbəst elektron olacaqlar. Elektronun rabitədə boş qoyduğu yerdə deşik deyəcəyik. Tamam mı? Elektronun rabitədə boş qoyduğu yer deşik adlanacaq. Elektronun boşaltdığı yeri tez qonşu atomlardan birinin elektronu tutur. Tamam mı? Ama qonşu atomlardan birinin elektronu hemen o deşiğe geldiği için öz yerinde deşik yaranmış olur. Ona göre aziz dostlar, təmiz yarım keçicilerde serbest elektronların sayı deşiklerin sayına beraber olmuş olur. Onda gəlin bu dediklerimizi bir belə xüsusiləşdirək. Məxsusi yarım keçirici deyirlər və ya təmiz yarım keçirici deyirlər. Bunlarda elektrik sayəsi yaradanda həm elektronlar, həm də deşiklər eyni zamanda nizamlı hərəkət etməklə maddənin elektrik keçiricini təmin edirlər. Yəni, deşiklər özlərini müsbət yüklü zərrəciklər kimi aparırlar. Kristal daxilində elektrik sayəsinin intensivliyi istiqamətində getməyə başlayırlar. Nizamlı təbii ki. Vəssalam. Onda sual verilsə ki, qısaca, yarım keçicilərdə elektrik cərəyanını nə yaradır, nə daşıyır, nəyin hesabına yaranır? Deməli, yarım keçicilərdə baxın, elektrik cərəyanı
elektrik cereyanı fikir verin. İki növ yük taşıyıcının hesabına. Yəni sərbəst elektronların və deşiklərin hərəkəti nəticəsində yaranır. Hərəkəti nəticəsində yaranır. Salam. İndi tərkibində heç bir qatqı olmayan təmiz yarım keçicilərin ki, elektrik keçiriciliyi məxsusi keçiricilik adlanır. Burada əziz dostlar, hər dəfə sərbəst elektron və deşik deməmək üçün bax indi yazıram bunu bura. Sərbəst elektronların keçiriciliyinin yəni sərbəst elektronların hərəkəti hesabına yaranan keçiriciliyi, yəni sərbəst qısaca bax bunu yazıram. Sərbəst elektronların keçiriciliyi N tip keçiriciliyi adlanır. Yaxud elektron keçiriciliyi. Yəni baxın, sərbəst elektronların hərəkəti hesabına yaranan keçiricilik nə adlandı? Elektron və ya baxın yazıram N tip keçiriciliyi adlanır. Bu N tip sözü mənfi mənasını verən negatif sözü var. Həmin bax onun baş hərfidir. Hətta Latın dilindən gəldiyi belə deyim iddia olunur ki, negativ sözünün baş hərfidir. Bax bu N sözü. Mənfi mənasını verən. Deməli, daha sonra deşiklərin hərəkət hesabına yaranan keçiricilik isə deşiklər dedik ki, özün müsbət yüklə zərəsi kimi aparır da. Bunların hesabına yaranan keçiriciliyi isə fikir verin. Ya buna deyirlər deşik keçiriciliyi ya da P tip keçiricilik. Tamam mı? Baxın P tip. Ya deşik keçiricilik ya da P tip keçiricilik adlanır. Bu P sözü də müsbət mənasını verən pozitiv sözündən gəlir və ya deyirlər ki, latınca pozitiv sözündən gəlir, P tip buradan gəlir. Çünki elektron qopur gedirsə, deşiklər özünü müsbət yüklü zərrəcik kimi apardığı qeyd olunur, əziz dostlar. İndi digər, bu təmiz yarım keçicilərdə idi və mən bura nəyə qeyd edirəm? Baxın, təmiz yarım keçicilərdə fikir ver. Deşiklərin sayı fikir ver. Elektronların sayına bərabər olur mənim əzizlərim. Bax, təmiz yarım keçiricilərdə belə olur. Vəssalam. İndi nə gəlir? Yarım keçiricilərin aşkar keçiriciliyi gəlir. Deyəcəm bu aşkar nə deməkdir? Yarım keçiricilərin aşkar keçiriciliyi. Aha. Nə deməkdir bu? Yarım keçiricilərin elektrik keçiriciliyini artırmaq üçün onların daxilinə qatqılar vururlar. Bax, bu qatqıya aşkar deyirlər. Aşkar. Bax, bu aşkar vurmaqla yük daşıyıcı sayın dəfələrlə yüksəldirlər bunlar. Bunun da iki tənə növü var. Bir, donor aşkar. 2. Akseptor aşkar. Donor nə deməkdir? Donor verən deməkdir. Akseptor alan deməkdir. İndi bax gəl bura yazaq. 1. Donor aşkar.
Aşkar qatqıya verilən adıdır. Bu nədir? Öz elektronunu asanlıqla verərək, sərbəst elektron əmələ gətirə bilən aşkara deyilir. Təşəkkür edirəm. Öz elektronunu asanlıqla verir, sərbəst elektron əmələ gətirən aşkardır. Yəni, məsələn, 4 valentli germaniuma aşkar olaraq 5 valentli arsen daxil eləyəndə, onda germaniumun daxilində nə olur? Bir dənə sərbəst elektron artıq qalır. Tamam mı? Ona görə, əziz dostlar, donor aşkar tipdə fikir ver. Elektron sayı deşiklərin sayından çox olur. Deyin görün, bura aydın oldu. Donor nədir? Özündən qatıldığı yarım keçiriciyə elektron verir. Ondakı elektron sayını artırır. Fikrim aydın oldu mu, əziz dostlar? Burada problem var? Xeyir mi? Aydındır mən. Ona görə, tamam, ona görə donor aşkardakı keçiriciliyi adlanır. N tip keçiricilik, yəni elektron hesabına əmələ gəlir də bu. N tip keçiricilik var. Burada əsas yük daşıyıcılar elektronlar, qeyri əsaslar isə deşiklərdir, tamam mı? Çünki elektronun sayı artır donor aşkarda. Elektron sayı deşikdən çox olur. Təkrar edirəm, qatıldırsan, məsələn 4 valentliyə 5 valentli bir arsen qatanda, avtomatik bir dənə elektron neyinir? Artıq qalır da bu germaniumda. Bax, onda elektronun sayı artır deyə, tamam mı? Yəni, bunu da belə demək olur ki, məsələn, 4 valentli germaniuma 5 valentli arsen daxil eləyəndə, arsen atomunun 4 valent elektronunu qonşu germanium atomlarından tez rabitəni yaradır. Amma arsenin 5-ci valent elektronu atomdan çox zəif rabitədədir. Bunu qırmaq üçün cüzi enerji verdin, vəssalam, qırıldı və sərbəst elektron olmuş oldu. Hətta adi otaq temperaturunda belə arsen atomları valent elektronların itirir. Və beləcə arsen atomlarının sayı qədər sərbəst elektron əmələ gəlir. Ona görə deyirlər ki, əsas yük daşıyıcı burada elektrondur. Yəni, N tip yarım keçiricidir. Donor aşkarlılar. İkinci nədir burada, əziz dostlar? Akseptor. Akseptor aşkar. Akseptor nədir? Özünə əlavə valent elektronu birləşdirən yarım keçiricilərdə deşiyin sayını artıra bilən aşkara deyilir. Təşkil edirəm, özünə əlavə valent elektronu birləşdirərək yarım keçiricidə deşiklərin sayını artıra bilən aşkara deyilir. Akseptor aşkarlar, əziz dostlar. Məsələn, yenə deyirəm, 4 valentli germanium kristalına aşkar olaraq, yəni qatqı olaraq 3 valentli indium daxil elə. Onda nə olacaq? Indium atomu qonşu germanium atomlarının üçü ilə rabitə yaratdı, bəli. Dördüncü qonşu atom rabitə tamamlanmamış qalır axı. İndium atomu qonşu germanium atomlarının birindən elektronu alır, mənfi yona çevrilir. Onda germaniumda nəyin sayı artır? Elektronu veribsə germanium nəyin sayı artar? Deşiyin sayı artar. Deməli, akseptorlarda, akseptor aşkarda elektron sayı deşiklərin sayından kiçikdir və buradakı əsas tip keçiricilik nə adlandı? P tip keçiricilik var. Burada sual var, əziz dostlar, başa düşdünüz mü? Aydın mən. Burada deməli, deşiklər əsas yük daşıyıcılardır. Elektronlar isə qeyri əsas yük daşıyıcılardır, əziz dostlar. Baxın, bu qədər düşünürəm ki, bundan danışdıq, lazım olanlar dedik. Suallarda görəcəksiniz ki, həqiqətən bunlar başa düşüləndir, əziz dostlar. Bir də burada nə var? PN keçidi və ya elektron deşik keçidi deyirlər. Müxtəlif tipli yarım keçicilər var. Müxtəlif tipli yarım keçicilərin kontaktına PN keçidi deyirlər. Yəni, N ilə P-ni birləşdirirsiniz də. Məsələn, tutaq ki, akseptoruna donor. Yəni, akseptor nə oldu? P tip. Donor nə oldu? N tip. Sən bunları birləşdirəndə N tip kristaldan elektronlar, P tip kristaldan da deşiklər hərəkətə gəlir, toxunma sərhədinə qarşı difuz eləyirlər. Nəticədə yarım keçirici kristalı PN keçidində müxtəlif işarəli yüklər toplandığına görə bağlayıcı bir təbəqə əmələ gəlir, əziz dostlar. Baxın, bu PN keçidi mənasını verir. Yəni, məsələn, burada nədir məsələ? Məsələn, PN keçidi. Məsələn, çox qısa bir şəkillə göstərəsi olsaq. Məsələn, bura N olsun, bura P olsun.
Bunları göstərək mənfi. N tərəf mənfidir axı. P nədir? Deşiklərdir, müsbətlərdir. Baxın, burada müsbətlər yaranır dediyimiz kimi. Burada nədir? Mənfilər yaranır. Bax, bu PN keçidir. Yəni, P kristaldan deşiklər, N kristaldan elektronlar gəlir. Orta isə toxunma sərhəddidir. Bax, bura diffuz eləyir deyə, həmin bu toxunma sərhəddində yarım keçirici kristalda PN keçidində müxtəlif işarəli yüklər toplanır. Yəni, N tərəfə müsbət, P tərəfə mənfi toplanır deyə, bax, burada PN deyilən bir keçid əmələ gəlir, əziz dostlar. Bu PN keçidinin yanında mən nəyi deyəcəm testsizlərə? Düz keçidi bilməlisiniz. Düz keçid. Nədir bax bu düz keçid, əziz dostlar? Gəlin götürək, yenə bir dənə N tip, PN-i götürək, bax burada. Fikir ver. Burada çox maraqlıdır. N, bura P olsun. Bura olsun N, bura olsun P. Burada nə var? Burada mənfiləri var. Tamam mı? Burada nələr var? Müsbətlər var. Düz keçid nədir? Götürürsünüz yəni mənbə, məsələn akkumulyator, müsbət, mənfi. Gətirirsiniz mənfi qütbü, mənfi qütbü. Bağlayırsınız N tərəfə. Baxın, düz keçid. Yəni mənfiyə mənfi bağlayırsınız. Bax belə. Götürürsünüz bunun müsbət tərəfini. Gətirirsiniz, bağlayırsınız, P-yə fikir verdiniz, müsbətə müsbət bağladınız, mənfiyə də neynədiniz? Mənfi bağladınız, düz keçid. Tamam mı? Onda nə olacaq? Zəriyan mənbəyinin müsbət yükləri gəlib bura toplanar. Bax belə. Buradan da mənfi yükləri gələr bura toplanar. Bəli. Tamam mı? Onda bu müsbət yüklə fikir verin. Bu zaman zəriyan mənbəyinin yaratdığı elektrik sahəsinin təsiri ilə N tip kristaldan elektronlar, P tip kristaldan deşiklər. Neyini yer? Bir-birinə tərəf gələr də. Buradakı müsbətlər, bax bunu belə itələyər. Buradakı mənfilər, bax bunu belə itələyər. Fikir verdiniz? Bax belə itələnir. Tamam mı, əziz dostlar? Aydın oldu. İntensivliyin, yekun intensivlik vektoru aydındır ki, bax, müsbətdən mənfi yönəcək də. Bax, Y yazıram bura. Bunun birinci, ikincisindən iki mövzusu elektrik yükü intensivlikdən bilirdik ki, müsbətdən mənfiyə bir yekun intensivlik vektoru olur. Yəni, yük daşıyıcılar neynədir? Fikir ver. Bizə dəqiqə bu mənfi, bura, ortanı bura yazım, çəkim. Fikir verdinizsə, ortaya doğru gəlməyə başladı. Ortaya doğru gələndə, bax, mənfilər gəldi düzüldü bura, müsbətlər gəldi düzüldü bura. Müsbətlər mənfini neynəyəcək? Söz biləyəcəkdir. Və beləcə burada nə yaranacaq? Cərəyan yaranacaq. Fikrim aydın oldu mu, əziz dostlar? Burada sual var mı? Aydınım. Başa düşdünüz də? Bax, burada bir keçid yarandı. Fikir verdiniz. Müsbətlər müsbəti itələyir. Mənfilər mənfini itələyir. Zaten intensivli vektor da müsbətlər mənfiyədir. Avtomatik gəldilər, mənfilər toplandılar bura, müsbətlər bura. Burada nə yaranmağa başladı? Keçid yaranmağa başladı, əziz dostlar. Aha. İndi bir də var, tərs keçid. Aha. Tərs keçid nədir? Yenə burada götürək bir dənə belə bir kristalı, yarım keçirici kristalını böldük. Bura yenə N, bura yenə P. Bu dəfə bu cərəyan mənbəyinin müsbətini bura, mənfisini bura qoyuram, fikir ver. Gətirirəm, N tərəfə müsbəti bağlayıram, fikir ver. P tərəfə gətirirəm, mənfini bağlayıram. Fikir verdin, tərs keçid, bax. Bayaqçında müsbət, müsbətə mənfi, mənfiyə idi, bəli. Burada gətdim, müsbətə mənfi, mənfiyə müsbət bağladım. Burada nə olur? Cərəyan mənbəyinin yaratdığı intensivlik istiqamətində vektorundan iki qat təbəqənin elektrik sahəsinin intensivliyi düşür üst-üstə. Yəni, xarici elektrik sahəsinin təsiri ilə N tip kristaldan elektron, P tip kristaldan deşiklər neynir? Əks istiqamətdə hərəkətə başlayır deyə həmin bu ortadakı bağlayıcı təbəqə var. Onun qalınlığını artırır. Tamam mı? Yəni, cəryanı keçirmir. Yəni, baxın. Tamam uşaq, baxın. Buradan müsbətlər gəlir,
mənbədən. Bura mənfilər gəlir. Yekun elektrik sayəsində bildik ki, müsbətə mənfi yönəlir də ki. Bax, bu buradan bura yönəlmiş olur. Düzdür. Və bu halda fikir ver. Burada müsbət var. Burada da var N tipli də mənfilər var. Düzdür. Burada da müsbətlər var. Fikir ver. Burada mənfi var axı. Bu müsbəti dağıtır özünə. Burada da müsbət var. Bu N tip tərəfi mənfisini dağıtır. Bax özünə. Bunlar birləşməkdən tayda əks istiqamətdə yönəlirlər. Bax bu ortada bağlayıcı təbəqə var ha. Bax bax bu. Bax bunun qalınlığını artırırlar. Yəni bax müsbətlər bax belə belə toplanır bura. Qalınlıq artır. Bax qalınlıq artır. Bağlayıcı təbəqənin qalınlığı artır. Bax belə olduğu halda, belə olduğu halda buradan artıq cərəyan keçmir əziz dostlar. Tamam mı? Yəni tərs keçiddə cərəyan keçmir əziz dostlar. Bax bu xassədən də istifadə eləyirlər. Nədə? Yenə dediyim kimi vakum diyonu demişdi. Dəyişən cərəyanın düzləndirilməsi xassəsində istifadə edirlər. Düzləndirmə nə idi? Dəyişən cərəyanı sabit cərəyana çevirmək idi. Bax gəl yazaq ki, tərs keçiddə cərəyan keçmir. Düz keçiddə isə cərəyan keçir. Cərəyan keçir. Bax, bu xassədən istifadə edərək dəyişən cərəyan düzləndirilir. Düzləndirmə nə oldu? Sabit cərəyana çevrilmə oldu da, düzdürmü? Bax yazıram bura. Sabitə çevrilir. Sabitə çevrilir. Vəssalam. Sala deyin görün bura aydın oldu. Bəli. İndi bunun gəlin volt amper qrafikini verək. Bütün mühitlərdə olduğu kimi. İ U-dan necə asılıdır? Bax belə. Müqavimət temperaturundan kəskin asılıdır deyə. Cərəyan da bax belə kəskin artır. Bax bu tərəfə deyirlər düz keçid, çünki cərəyan keçir. Bu qırıq-qırıq olan tərəfə nə deyirlər? Tərs keçid. Cərəyan keçmir, yoxdur. Aha. İndi artıq keçirik yarım keçici cihazlar və quruğuya. Bununla da artıq yekunlaşacağıq inşallah. Cihazlar. Bu çox asandır. Nədir birinci cihazımız? Yarım keçirici diyot. Diyot. Bu da bir dənə PN keçidindən ibarətdir. Dəyişən cərəyanı düzləndirmək üçün istifadə olunur. İş prinsipi də PN keçidinə əsaslanır. Gəlin bunu yazım. İş prinsipi PN-in keçidinə əsaslanır. Dəyişən cərəyanı düzləndirmək üçün istifadə olunur. Bunun sxemi budur. Belə bir xətt var və belə bir düz xətt var. Bu tərəfi N tipdir. Baxın, bu tərəf P tipdir. Və cərəyan həmişə bunun üstündən, diodun üstündən, P-dən belə N-ə doğru
Axır əziz yoldaşlar. Yenə deyirəm, dəyişən cərəyanın düzlənməsi ifadə olunur. Burada baxın, düz keçiddə düz keçiddə baxın, diyoru gətirib qoyursunuz bura. Belə testlər çoxdur, bax, test bank. Diqqətən bax bura. Bura bir dənə gətir lampa bağla. Müsbət, mənfi. Çünki bura N tipdir axı. Bura N-dir, bura P-dir axı. Müsbət müsbətə, mənfi mənfiyə gəldi. Onda burada I bərabər 0 olmur. 0 deyil. Amma tərs keçiddə fikir ver. Amma tərs keçiddə. Bax, gətirdin. Diodu qoydun bura. Lampanı bağladın bura. Qütbün yerini dəyişdin ha, mənfi müsbət. Normalda yenə deyirəm. Bura P. Bura N olmalı deyildi. Müsbətə müsbət, mənfiyə mənfi gəlməliydi. Sən burada mənfiyə müsbəti bağladın, apardın. Müsbətə də mənfi bağladın. Onda burada tərs keçiddə cərəyan axmayacaq. Sıfır olacaq, əziz dostum. Amma buradan cərəyan axmayacaqdır. Tamam mı? Və burada düzləndirmə üçün istifadə olunur. Düzləndirmə qrafikini qoy göstərim. Test bankda mən səhv etmirəmsə. Deməli, sual var bu qrafika aid. Düzləndirmə, baxın. Tutaq ki, dəyişən cərəyan verirsən buna. Bax, dəyişən cərəyan nə deməkdir ki? Cərəyan şiddəti, keçəcək bunu ayrıca zaten. Cərəyan şiddəti zamana görə dəyişir. Bax, tutaq ki, bax, belə bir dəyişir. Onun T-dən asıllığı, yəni gərginliyi bax belə veriblər. Sinusdan veriblər, bax belə. Sıfırda sıfırdan başlayıb. Oradan bilirəm, sinusdur. Bax, sıfırdan başlayıb. Bu düzlənir, keçir olur, sabit cərəyana keçir. Düzləndirmək istəyirlər. Onda bunun cərəyan şiddətinin zamandan asılıqla da belə zon olacaq. Bax, çox adam onu qarışdırır. Zamandan, bax, müsbət tərəf gəldi, diod bunu keçirdi. Aha, mənfi tərəfi keçirmir, bax, düzləndirir, bax, düzləndirdi, bax. Təzdən müsbət tərəfi keçirdi, bəli. Sonra neyir, bax, mənfi tərəf düzləndirir, bax. Bax, bu nə oldu? Düzləndirmə oldu. Bax, bura yazılan düzlənmiş. Hətta ETS yoxda yuxarı yazmışlar, düzləndirildi. Bax, belə. Füsü yox, qutardı getdi. Burada sual var, çətin deyil ki. Mən bu ikinci inin teyrası olaydı. Bəli, bəli. Zaten rezistor qoşulmuş dövrədə U ilə İ-nin qrafiki eyni olur da. Lapca bura U yazıb, İ yazıb. Bax, dəyişən cərəyanı lap belə dəyişsin. Sabit də bax belə dəyişəcək. Olacaq İ-T. Eyni olacaq. Sadəcə mənfi tərəfləri dümdüz eləyir. Aydın oldu? Oldu mən. İkinci qurğu nədir? Tranzistor. Bu tranzistorda sırf elektromaqnit rəqslərini yaratmaq və gücləndirmək üçün istifadə olunur. İş prinsipi də bunun nədir? PN keçidir. Yəni, fikir ver. İş prinsipi PN keçidinə əsaslanır. Əsaslanır. Üç dənə əsas hissədən ibarətdir. Emitter. Baza. Bir də kollektor. Kollektordan ibarətdir. Bir dənə burada düstur nədir? Emitterdən gələn cərəyan şiddəti bərabərdir. Sıxımı verəcəm, görəcəksiniz. İ baza, üstə gəlinsinlə İ kollektor. Bax, bunu bilməlisən. Emitterdən gələn bərabərdir. İ baza plus İ kollektor. Sıxımı necədir bunun? Baxın, belədir. Bura fikir ver, emitter yazırlar. Buradan cərəyan gəlir. Bura kollektor tərəfidir. Bura da bazadır. B. İ emitter bərabərdir. İ bazaya. Bax, baba, bunu da, burasını da belə bir dairənin belə içində göstəririk. Belə. Aydın oğlum, baba, bunu sıxayımdır. Vəssalam. Başqa heç bir özəlliyi yoxdur. Üçüncü, fotorezistor.
Bu da bir qurğudur. Bir dənə bunu bil ki, zəif işıq serini ölçür. Zəif işıq serini ölçür. Zəif işıq serini ölçür. Məsələn. İş prinsipi də nəyə əsaslanır? Yarım keçiricinin müqavimətinin üzərinə düşən işıq serindən asıllığına əsaslanır. Təşəkkür edirəm. Uzun bir yazmadan cümləni PDF olacaq deyə. Təşəkkür edirəm. İş prinsipi yarım keçiricinin müqavimətinin üzərinə düşən işıq serindən asıllığına əsaslanır. Amma necə? Bax. İşıq serindən müqavimət tərs asılıdır. Bax yazıram bura bunu. İşıq selinin, bu da təbii ki intensivliyindən söhbət edə bilər. İşıq seli ilə müqavimət tərs asılıdır. Tamam mı? Bundan ən çox da istifadə yerin soruşsalar sizdən testə deyərsiniz ki, səthlərin emal keyfiyyətini müəyyənləşdirmək üçün istifadə olunur fotorezistor. Əziz dostlar, təkrar edirəm, səthlərin emal keyfiyyətini müəyyənləşdirmək üçün istifadə olunur. Bir də nəyə bilməlisən? Bunu qoyun, sxemi bura yazım. Sxemi. Bax, belə oxunan göstərirlər. Bax, işıq selini göstərmək üçün. Bax, sxem budur. İşıq seli artanda elektron və deşiklərin sayı artır deyə müqavimət azalır. Yəni, işıq selinə müqavimət tərs asılıdır. Tamam mı? Yəni, bax, bu işıq seli azalanda müqavimət artır. İşıq seli artanda müqavimət azalmış olur, əziz dostlar. Dördüncü və sonuncu cihazımız termistordur. Termistor nədir? Temperaturu ölçür. Temperaturu ölçür. İş prinsipi yarım keçiricinin müqavimətinin temperaturdan asılı olmasına əsaslanır. Dərsin əvvəlində dedim ki, yarım keçiriciyə başlayandakı yarım keçiricinin müqavimət temperaturundan tərs asılıdır. Rho tərs asılıdır nəyə? Bir bölteyinə. Bax, bu ona əsaslanır. Yanğına qarşı siqnal verilməsində əsasən daha çox istifadə olunur. Bu, təşkil edirəm. Yanğına qarşı siqnal verilməsində əsas istifadə olunur. Sxem budur. Mənim o müasir siqnalizasiya sistemlərində istifadə olunur da. Bəli, bəli, mühafizəli. Bəli, yanğından mühafizəli siqnalizasiya sistemlərində. Yəni, deməli, temperatur artanda bunun müqaviməti nə eləyir? Azalır. Avtomatik cəryan şiddəti nə eləyir? Artır. Temperatur azalanda müqavimət müqavimət artır deyə cəryan şiddəti nə eləyir? Azalmış olur, əziz dostlar. Bura başa düşüldü? Bəli. Bəli. Buna bura qeyd edeyim. Aha, işıq seli artanda müqavimət nə eləyir? Azalır. Vəssalam. Yəni, tərs asılı olduğum, bax, belə bir dənə oxlanla bil, sızın geçsin. Yarım keçirdə heç buna baxılmır. Yəni, o baxımdan rahatıq. Biotada da buna baxılmır. Tamam mı uşaqlar? Bununla mövzumuz yekunlaşır. Məncə uzun bir dərs oldu. Faydalı bir dərs olduğuna inanıram. İnşallah ki, biraz yorduqsa sizi, üzürlü sayın. İstədim ki,